Zenci safı dinlersen gözlerini aç dişini temizler. Gel beni de hiç vurdu eline al sen. Tezden uyan seher, tezden uyan seher, bizimle uyan. Tezden uyan. Tezden uyanın dostları, evimiz mağazası, Prof Günlük, Esilla Detoks çayları və Omega taksi sifarişi xidmətidir. Tezden uyan. Now I'm feeling mighty lonesome. Haven't slept a wink. Now walk the floor from 9 to 4. And in between I drink black coffee. Love's a hand-me-down brew. Never know Sunday. In this weekday room, I'm talking through the shadows. 1 o'clock to 4. And Lord, how slow the moments go. And all I do is pour black coffee. Love's a hand-me-down brew. And I never know Sunday. In this weekday room. Now, man was born to go a-loving. A woman's born to weep afraid. All the night, and in between it's nicotine, and not much harder fight. Black coffee, love's a hand-me-down brew. Now, never know Sunday. In this weekday room, I'll never know a Sunday. In this weekday room, black coffee. Bravo. Təşəkkür edirəm. Sizə çox gözəl ifa. Çox sağ olun. Salam, sabahınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Günümüzə çox gözəl, pozitiv başladıq bu günləri. Mən də izləyicilərimizə sabahınız xeyir olsun deyirəm. Əziz dəyərli izləyicilərimiz, bugün 2 saat sizinlə olacaq. Çox maraqlı mövzularımız və qonaqlarımız var. Ekranlara yaxın əyləşin, bizi izləyin. Təşəkkürümüzü bildiririk. Nərmin bugün bizim qonağımızdır. Nərmin, təbii ki, bugündən səninlə söhbət edəcəyik, bir balaca danışacaq. Xüsusən də ötən gün artıq konsert baş tutdu, caz konserti baş tutdu. Hətta Kubadan da qonağımız var idi. İnşallah Kubadan olan qonağımız yansıdə yaxın növbətə həftə artıq bizim qonağımız olacaq. Ondan da inşallah söhbət edəcəyik növbət həftə. Amma sənin onun duetin də var. O gələn gün sən də burada olacaqsan inşallah. Və konsertin təəssüratlarından da danışacaq bir neçə saniyədən sonra. Təşəkkürümüzü bildirir ki, dəvətimizi qəbul elədin, gəldin. Hər zaman, ümumiyyətlə, hansı ki ifaçıya gəlir, hər ifaçının özdə məxsus bir tərzi ifası var, bir manierası var. Ən əsas odur ki, özdə məxsusluğu qoruyub saxlaya biləsin. Ümumiyyətlə, bizim evimiz fərqliliyi xoşlayır. Hər zaman fərqli insanlarla, fərqli ifaçılarla
qonaqlarla fərqlənir. Bəli. Bəli. Və elə evimizdən söhbət düşmüş ki, elə evimiz təbii ki, hər zaman qonaqlı qaraldı, hər zaman gözəl insanlar, dəyərli dostlar bizim qonaqlarımız olurlar. Ona görə siz də evimizə tuta bilərsiniz. Evimizdə olan yeni ekzotik mebellər olsun və ya da müxtəlif mebellər, məişi davadanlıqları, bunların hər birini rahat şəkildə əldə edə bilərsiniz. Təşəkkürümüzü bildiririk proqramımızın baş sponsoruna və bundan da yanaşı olaraq evimizə minnətdarıq. Tezən oyan. Evimiz tezən oyan. Təşəkkürlər edirik bizim baş sponsorumuz evimizə və mən çox istedadlı bir gəncin yanındayım. Mən istəyərdim onu təqdim edim sizə və özü təqdim etsin izləyicilərimizə. Təqdim et özünü, izləyicilərimiz səni daha yaxından tanısın. Rüfət, sən bugün bizim izləyicilərimizi nə hazırlayacaqsan? Amma ondan öncə burada bir diplom gözümə deyib. İstəyərdim biraz o barədə də məlumat verərdin izləyicilərimizə. Gürcistanda keçirilən Festivalın Georgia sərgisində birinci yara layiq görülmüşəm. Bir o, də keçən ildin mart ayında İtaliyada keçirilən sərgidə. Neçə yaşın var? 15. 15 yaşında bu cür gözəl nailiyyətlər. Maşallah, uğurların bol olsun. Məncə bu yaşda bu cür gözəl diplomları, nailiyyətləri əldə etmək çox böyük bir uğurdur. Günxan Art Studiyası ümumiyyətlə çox gözəl gənclər yetişdirir. Ümumiyyətlə Günxan Art Studiyanın bütün gəncləri çox istedadlıdır. Buradan da Günel xanıma təşəkkürlərimi bildirirəm və salamlarımı göndərirəm. Mən istəyərdim ki, biraz da məlumat verərdin, nə rəsim çəkəcəyik bugün? Bugün gülür üzərində olan quş şəklini çəkəcəyik. Akrep boyayla işləyirsən mən biləni. Çox gözəl. O zaman sənə uğurlar arzulayıram. Biraz da yenə yaxınlaşacağam sənə. Əziz izləyicilərimiz, əgər bu cür gözəl rəsmi bizdən əldə etmək istəyirsinizsə, Instagramda bizi izləyin, aktiv olun və dostlarınızı əd edin bizim şəklinin altına. Kim aktiv olsa bu gözəl hədiyə də onun olacaq. Təşəkkür edirəm. Və mən keçirəm. Azər mətbəximizdə. Bəli, mən hazırda mətbəximizdəyəm. Bugünləri Köz Tantuni restoranının rəhbəri və baş aşbazı Hakan Ustanın yanındayım. Bugün bizim evimizin qonağı. Hakan Usta, xoş gəlmişsiniz. Hoş bulduk. Necəsiz? Sağ olun, sizlər deyilsiniz. Ümumiyyətlə, mən dəfələrlə Köz Tantuni restoranında olmuşam və tantuniniz kifayət qədər gözəldir. Çox bəyəndirəm. Təşəkkür. Və bugün də maşallah doldurmuşsunuz buralara. Nələr var? Deməli tantuni hazırlayacağıq görürəm. Evet, yani biz Azerbaycan, Türkiye, yani bir dünyada ikinci bir eşe sahip olmayan bir kardeşliğe sahip olduğumuz için yüreğimiz açık. Ona göre ki bol günlere hazırız. Boldur, evet. Dileyen istediği şekilde yoğurtlusundan tut, Antep fıstıklısı, cevizlisi, kaşarlısı. Bugün tantuninin katıklısına kadar her növünü tadacağız inşallah. İnşallah. Buradan konaklarımıza da. Təqdim edə biləcəyik. Ən iyi şəkildə, evet. Bir də evdə hazırlanmış hijyenikdə və tez göz önündə olunan fast food-un ən təmiz yiyəcəyidir tantuni. Tantuni zaten Türkiyədə Mersin'in yörəsəl bir yeməkdir və çox doğal bir yeməkdir. Bəli, çox sevdiyimiz yeməklərdən biridir. Xüsusən də o xırbalıcı acı bərəkdən olanda mükəmməl dadır. Onu evet, da şey çox sevdiyimiz. Limonda yanında. Limonda yanında. Bugünləri yalnız tantuni olacaq, düzdür mü? Bugün, bunu evet. Əvvəz, canatı da gətirmişsiniz. Evet, burada etin böyle yumurtalık dediğimiz aha, göstərə bilərik. Kısmı, evet, böyle gördüğünüz üzere. Aha. Bu da, efendim, can eti. Evdə çocuklarımıza daha tez rahat bir şekilde, yumuşak, evet, çiğnemesi. Daha yumuşak olduğu için can etinden de yapabilirler. Böyle but hissesinin, yumurtalık hissesinden de yapabilirler. Ona göre ki biz sizin sunduğunuz program kadar iyi olmasak da Hayat Hanım, Azer Mellim sizi sürekli izliyoruz. Ve bütün görev yapan arkadaşlarımıza ve Lider TV'nin bütün çalışanlarına buradan yürekten sevgiler sunuyoruz. Bize bu şansı sağladıkları için çok teşekkür ediyoruz. Hakan Usta, biz size teşekkürümüzü bildiririk. Minnettar, inanırım ki bugünkü təmlarımız olduqca mükəmməl olacaq. Tabii Təşəkkürümü bildirirəm sizə. Çox sağ olun. İnşallah irəliyən dəqiqələrdə yaxınlaşacağıq. Həm hazırlama prosesində təqdim edəcəyik izləyicilərimizə. O cümlədən tabii proqramın sonunda da rahat şəkildə dadaşıyıq. Tabii, mən heyecanla bekliyorum. İnşallah, gözəl olacaq. Sağ olun. Təşəkkürümü bildirirəm sizə.
Və bugün bizim evimizin qonağı var. Qonaq, biz artıq Hüseynə qonaq demirik. Evimizin sakini deyirik, bəli. Həmçində həmkarımızdır. Bugün evimizin bizim sakini qonağı adlandırmayan Hüseyn Hüseynzadə, üst çənə cərrahı, implantolog, tibb elmlər doktoru və bununla yanaşı kişilər pişinin aparıcısıdır. Xoş gəlmişsən Hüseyn. Sabahınız xeyir olsun, tamaşaçılara salamlayıram. Sabahınız xeyir olsun. Pozitiv başlasın. İnşallah. Bugün eyni zamanda bilirsən də bir çox şirkətlərdə, ümumiyyətlə bütün dünyada, qara cümə günü qeyd olunur. Çünki şirkət sahibləri sırf endirimlərə başlayırlar bugün üçün 3 gün ərzində. Bəli. İndi bilməm, sən də endirimlərlə falan aranacaq, amma xanımlar biləm ki, harasa gedirlərsə... Sən bu sualı bir xanıma verirsən, yəqin ki, yaxşı olar. Yox, müxtəlif yanaşma olur da, məsələn. Müxtəlif yanaşma yoxdur. Elə xanımlar var ki, nəsə çox qənaətə maksimal dərəcədə fikir verirlər. Endirimlər məncə qənaətin daha bir yaxşı üsuludur. Çünki endirimlər... O heç, o öz yerində. Amma bəzən olur ki, xanımlar harasa gedirlər, ən son qəpiyinə qədər nə Təbii ki, bugün bundan danışacaq. Eyni zamanda yəqin ki, Hüseyn dostumuz da bugün pasiyentlər üçün müəyyən qədər bir endirim eləyəcək. Bugün müayənəyə yazılanlara fərq yox tanısı prosedur, 50% endirim ödəmək olar. Buna hal-hazırda Hüseyn doktorunun əlaqə nömrəsini görürsünüz. Bugün müayənəyə yazılan bütün pasiyentlərə hansı prosedurdan asılı olmayaraq, implantlar da daxildir, onu çərsən. Bəli. İmplantlar da daxildir. Sözə aldım. İmplantlar, hər bir şey təbii ki 50% endirimdən. Bu da gözəl bir fürsətdir. Məncə bunu bir də bir sonra görə bilərsiniz. Belə bir şansı, belə bir imkanı ona görə bunu dəyərləndirməyə dəyər. Təşəkkürümüzü bilir ki, gəlmişsiniz. İmplant demişkən, mən istəyirəm implantlardan da danışaq, doktor. Çünki ən maraqlı mövzulardan biridir. Biraz məlumatlandırarız izləyicilərimizi. Dəfələrlə bu haqda danışdıq. Danışmışıq, amma təkrar biliyin anasıdır. Təkrardan əlavə, bu mövzu bitmir onsuz da, çünki sahə çox genişdir. Amma ümumiyyətlə, bir kiçik nüans vermək istəyirəm. Stomatologiyamızda əfsuslar olsun ki, bugünkü gündə çox sayda diplomsuz və yaxud da diş texnikləri həkim işləyirlər, hətta implant da əməliyyatda icra edirlər. Yəni, ümumiyyətlə, biz stomatologlar, yəni cəmiyyətimiz var, bizim akademiyamız var, bir neçə, belə deyək, öz sözünü demiş stomatologlar var Azərbaycanda. Biz bunlarla artıq bu problemi qarşısını almaq istəyirik ki, mütəxəssis olmayan, ümumiyyətlə diplomu olmayan, tibb təhsili olmayan insanın stomatolog həkimi kimi işləməsi düzgün deyil. Çünki onlar təhsili tam olmadığına görə baş verə biləcək fəsadlardan xəbərləri yoxdur. Yəni, pasiyent əllərində, əllərin altında hər hansı bir ağırlaşma ola bilər, qanaxma ola bilər və yaxud da anafaktik şok ola bilər və yaxud da əməliyyat icra eləyən zaman hər hansı bir anatomik zonanı zədələyə bilərlər, siniri zədələyə bilərlər və ağız ömrünün sonuna qədər parez şəklində, el arasında paralişdə bu şəkildə qala bilər. Ona görə pasiyentlərimizdən xarişimiz odur ki, ümumiyyətlə, həkimin yanına gedəndə mütləq araşdırsınlar. Bir baxsınlar, bir səhifəsinə baxsınlar, şəkillərin real olub olmadığını araşdırsınlar. Çünki əfsuslar olsun ki, başqa səhifələrdən, hətta mənim işlərimi də götürüb öz adlarına paylaşan həmkarlarım. Həmkar demirəm, həkim olmaq istəyən insanlar var. Arzusunda olan insanlar var. Bir işə bilmək istəyirəm. Ümumiyyətlə, əslində, implantlar kimlərə tədbiq oluna bilər? Gözəl sualdır. Üst skeletlərin inkişaf dövrü bitəndən sonra, yəni 17 yaşdan sonra və yaş məhdudiyyəti yoxdur. Yəni ki, bizim, mən demişəm, 82 yaşında pasiyentimiz olub. Əgər somatik vəziyyət, ümumi orqanizm imkan verirsə, ciddi onkoloji xəstəlik yoxdursa, yüksək şəkər yoxdursa, yüksək qan təzyiqi yoxdursa, yəni stabil saxlanırsa, biz o implant əməliyyatını xəstələrə icra edə bilərik. Yəni, şəkər xəstəsinə implant etmək olmaz, bu fikir deyil. Uzun müddət şəkər xəstəlinə əziyyət çəkən insanlar var, sadəcə o stabildir, vaxtı-vaxtında öz dərman preparatlarını qəbul edirlər və o stabil olaraq saxlayırıq, biz həmin pasiyentlərə implant icra edə bilərik. Bəli, biz Hüseyn doktordan söhbətimizi davam edəcəyik, hörmətli izləyicilərimiz. Hal-hazırda Köşəm restoranından da danışmaq istəyirəm. Milli, Avropa və Türk mətbəxinin gözəl təamlarını siz Köşəm restoranında da bilərsiniz. Təşəkkürümüzü bildiririk proqramımızın dostlarından birinə. Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Köşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Köşəm restoran sevimli müştərilərini qarşılamağı hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmanı istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Köşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Köşəm restoranı. Tezdən oyanın dostları,
Evimiz mağazası, Profklinik, Fitsfits diyetik şirinyatları, Esilla detoks çayları, Super Hair Tamin kapsulları və Omega Taksi sifarişi xidmətidir. Tezən oyan! Azərbaycandə harda şirniyyat görsən yeyirsən elə. Sonra da deyirsən kökəlirəm, kökəlirəm, kökəlirəm. Nə olar, qurmam vardı bir dedən şirniyyat yeyirəm də. Amma mən şirniyyatdan sonra sənə çox gözəl bir çay məsləhət görəcəm. Esilla detoks çayı. Bu təbii bitkidən ibarət Esilla detoks çayı bütün qida əsaslı vitaminlərinizi əvəz eləyir. Vücudunuz zəif düşmür. Aclıq hissinə və yuxusuzluğa son qoyur. Esilla çayı bədəninizin yağ yanma prosesini sürətləndirir və vücudunuzu artıq kilolardan azad eləyir. İstifadə üçün uyğun olan bəzi əlavələrlə tamamlanıb və Almanya Səhiyyə Nazirliyi tərəfindən yoxlanılaraq təsdiq edilib. Esilla, artıq çəkiyə son. Salam, bugün mən yenidən evimiz mağazasındayım və bu dəfə məişə texnikanı seçməyə gəlmişim. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəlin müqaviləni bağlayaq. Evimiz. Şirin yiyib şirin danışmaq istəyənlər, seçiminiz Fitsfits diyetik şirinyatları olsun. Şirinyat yeməkdən çəkinməyin. Fitsfits diyetik şirinyatlarını uşaqdan böyüyə hər kəs tadə bilər. Bizim şirinyatlarla siz həm formada qalacaqsınız, həm də özünüzü daha xoşbəxt hiss edəcəksiniz. Fitsfits diyetik şirinyatlarının tərkibində şəkər əvəz edici fitparat var. Odur ki, şirinyatlarımızı rahatlıqla yiyə və hətta istədiyiniz ünvana tam ödənişsiz şəkildə çatdıra bilərik. Sağlam şirinyatı dadın və xoşbəxt olun. Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Keşəm restoran sevimli müştərilərini qarşılamağa hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmağını istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Keşəmi sevir. Köşəm restoran dolmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamların məkanı Köşəm restoranı. Omega taksi sifarişi xidməti. Şok qiymətə Bakıda istədiyin ünvana 1 manatdan, Sumqayıtda isə 50 qəpikdən get. Bizim sürücülər təcrübəli, dəqiq və daha operativdir. Ulduz 0404-ə zəng et, istədiyin ünvana rahat, komfortlu, təhlükəsiz get. Sağlam, möhkəm və gözəl saçlar arzusundasınız. Tökülən saçlarınızı yenidən bərpa etmək istəyirsiniz. Gəlin sizə balaca bir sir açım. Super Hair Tamin. Gündə bir kapsul qəbul etməklə tez bir zamanda siz gözəl saçlara, üz dərisinə və dırnaqlara sahib olacaqsınız. Gündə bir kapsul qəbul etməklə saçlarınızda, üz dərinizdə və dırnaqlarınızda effekti görəcəksiniz. Onu da nəzərinizə çatdırım ki, Super Hair Tamin kapsulları Avropa istehsalı, təbii, şəkərsiz və kalorisizdir. Saçlarınızı Super Hair Tamin-lə seçin. Stomatoloji və kosmetoloji xidmətlər göstərən Profklinik profilaktik tədbirlər və yüksək texnologiyalı müalicə metodları təklif edir. Profklinikadan daha bir lazer aparatı, balaca dahi adlandırılan Clear Brilliant aparatıdır. Clear Brilliant dərini cavanlaşdırır, hamarlayır, məsamələri yığır, kiçik qırışları aradan qaldırır, dəridə lifting effekti yaradır. O, bədənin və üzün istənilən hissəsində çalışma imkanına malikdir. Profklinikin daha bir möcüzəvi aparatı, arzu olunmaz tüklərdən ən mükəmməl mübarizə metoduna malik Light Shear Desire Diode Laser Epilyasiya aparatıdır. Bu, ağrı hiss etmədən zövq alacağınız epilyasiyadır. Light Shear Desire unikal vakum texnologiyasına malikdir. Sürət və prosedur digər cihazlardan fərqli olaraq 3-4 dəfə tez aparılır. Profklinik gözəlliyin tək ünvanıdır.
Tezden Oyan'ın dostları, evimiz mağazası, Prof Klinik, Kids Fits diyetik şirinyatları, Esilla detoks çayları, Super Hair Tamin kapsulları ve Amiga taksi siparişi hizmetidir. Tezden Oyan! Azerbaycan Bodybuilding ve Fitness Federasiyası Beşçin İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Beşçin, Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Mənim tələbələrim kimi sağlam həyat tərzi, düzgün qidalanmağın nə olduğunu biz sizə burada anlatacağım. Təbii ki, Beşçimə də təşəkkürümüzü bildiririk, Kənan Cəllova. Mən də təbii ki, Beşçimə Azərbaycan Bodybuilding Federasiyasına üst tutram gedirəm və formada qalmaq istəyiriksə, sağlam həyat tərzinə də üstünlük verməliyik. Təşəkkürümüzü bildiririk, Kənan Cəllova. Və söhbətimizi davam edirik. Bugün bizim evimiz təbii ki, yenə qonaqlı qaraldı. Üç çənə cərrahı, tibb elmləri doktoru Hüseyin Hüseynzadə bizim qonağımızdır. Eyni zamanda Kişilər Bişirir proqramının aparıcısıdır. Və Gözəl xanım, çox zərif bir xanım, Nərmin. Əslində, səhnə adı Nimrandır. Nimran. Nimran Caz. Bütün yəni musiqi sferasında çalışan ifaçılar, musiqiçilər Nərmini bu şəkildə tanıyırlar. Nərmin, xoş gəlmişsən. Xoş gördüm. Bugün təbii ki, ilki olaraq ifanı dinlədik. Nərmin, elə mən özüm də qeyd eləmişdim keçən efirlərdə və bir daha qeyd edim ki, Nərmin ilk dəfə səsinə eşidəndə caz musiqisinin çox böyük isimlərindən biri var ki, Dina Washington. Mən ilk dəfə onun səsinə bənzətmişdim. Həqiqətən də bu bənzərlik var. Yəqin mütəmadi şəkildə bəlkə də dinləmişsən, dinləməkdə də davam edirsən. Var mı ümumiyyətlə belə bir şey? Bəli, belə bir şey var. Çox böyük pərəstişkarıyam. Həm onun, həm Ella Fitzgerald və digər nəhəng isimlərin. Bəli. Azərə sən pərəstişkarın. Bəli, mən də təbii ki, mən yaşından asılı olmayaraq ümumiyyətlə hər hansı bir insan bir istedadlıdırsa, xüsusən də musiqi sahəsində, çünki mən də özüm musiqi ilə azdan çoxdan vaxt olduqca məşğul olmağa çalışıram. Bu olduqca gözəldir ki, həmin insana səsinə pərəstiş eləmək deyər. Niyə də olmasın? Ötən gün caz konserti keçirdim. 20 noyabrda. Bəli. 20-si yoxsa 21-ində. Aha. Və təbii düz mən konsertə gedə bilmədim həmin gün üçün, amma təəssüratlardan xəbərim var. Biletlərin satışından da xəbərim var, hər bir şeydən xəbərim var o konsertdən bağlı olaraq. Təəssüratlarını sən bilmək istəyirəm. Bir Kubadan qonağımız da var idi, Yansel. Necə keçdi? Konsert əslində çox gözəl keçdi, amma mən təbii ki, istərdim ki, bütün zal dolu olsun. Amma çox təəssüf ki, bu olmadı. Amma inşallah gələcək konsertlərdə bu mütləq baş verər, zal dolar axıra kimi. Amma yetərincə izləyicilər gəlmişdi. Bəli. Var idi. Əslində, izləyicilər gəlmişdi. Nərminin sözünə qüvvət, konsert salonunun dolması üçün Azərbaycan, bax, bir zamanlar necə ki, Qaya qrupunun dövründə, Vaqif Mustafazadə, Rafiq Babayevin dövründə Bakı necə ki, caz şəhəri adlanırdı, düzdürmü? Və ondan sonra müəyyən bir sensuralar aradan qalxandan sonra başladı bəzi ifaçılar ortalığa çıxmağa. Və musiqimizdə çox təəssüf ki, müəyyən problemlər yaranmağa başladı. Yenidən Bakını caz şəhəri eləmək sizin kimi istedadlı gənc ifaçıların əlindədir ki, düzdür, indi bir balaca çətin olacaq, çünki indi artıq senzura yoxdur. Kim istəyir, səhnəyə çıxır, ifa edir, amma çox şükür ki, tezən olan proqramda bu mümkün deyil. Bəzi ifaçılar da var ki, xəbərin olsun. İstər mənə şəxsiyə Instagramda da yazırlar, Tezanın səhifəsində də yazırlar ki, hə, mən mahlarımı bir dənə gəlim orada oxuyum, deyirəm, nə oxuyursunuz siz? Hə, filan mahlar, deyim ki, qətiyyən siz şov bizim proqrama gələ bilməyəcəksiniz, çünki bu janrdan mən sizə efirə dəvət edə bilmərəm, açıq aydın şəkildə. Əsas odur ki, içindəki o potensialı, o istəyi göstərə biləsən. Caz elegant musiqi sayılır və musiqinin pik nöqtələrindən biri sayılır. Hər kəs caz ifa edə bilməz. Ən peşəkar ifaçılar da olsun, bunu ifa edə bilməz. Salonun dolub-dolmamasına gəldiyidə isə mən istəyərdim ki, qiymətlərdə biraz endirim olunardı gərək. Çünki kifayət ki, də saray böyük bir auditoriya tutur, tamaşaşı auditoriya tutur. Bir balıcı qiymətlərdə endirim olsaydı, mən inanıram ki, bəlkə də o zalda olardı və təbii ki, reklamlar kifayət qədər biz ZRTV-də də yayınlanırdı, biz özümüz də deyirdik. Təbii ki, o aydın məsələdir. Amma inanıram ki, vaxt gələcək. Yaxın günlərdə Nərminin öz konserti də olacaq balıcı bir məkanda.
Jazz Center'da, Jazz Club'da deyəsən. Bəli, əgər bu barədə danışmaq. Olar təbii ki, niyə olmur ki? Bakıda yeni bir məkan açılıb, Jazz Club. Və onun açılışının ikinci günündə mən artıq orada ifa etmişəm və gələcək günlərimizdə də inşallah ifa edəcəm. O məkanda sırf caz ifa olunur, instrumental ya vokal və orada kifayət qədər tanınmış insanlar da çıxış eləyir, əməkdar artistlər, xalq artistləri. Bəli, nə gözəl. Sırf caz sferasından. Bəli, mən istəyərdim ki, yəni o məkan həmişə fəaliyyət göstərsin. Bəli, mən də çox istəyərdim. Bir məkanımız var idi, o məkan artıq dəyişdi. İndi inşallah yenidən bu məkan ki açılıb, xeyirli uğurlu olsun. Təşəkkürümüzü bildiririk, həmin konsertdə mən də gələcəm. İnşallah. Minnətdarı, söhbətimiz davam edəcək. Hüseyn, bir məsələni də qeyd edirik. Sən özün də musiqi ilə müəyyən qədər maraqlanırsan, musiqini sevirsən, keyfiyyətli musiqiyə üstünlük verirsən. Sənin zövqün və uyğun olaraq. Əslində, mən əlavə eləmək istəyirdim. Mən pasientlərim bilir, mən əməliyyat vaxtı ən sevdiyim, ümumiyyətlə ən sevdiyim musiqilərdən biri Azəri cazdır. Həqiqətən də düzdür, dünya klasikləri var, amma Azəri caz bizə genetik olaraq yaxındır. Çünki orada muğam ritimləri olduğu üçün bizə çox yaxındır. Ona görə mən əməliyyatlarımı çox vaxt Vaqif Mustafazadənin ifasında icra eləyirəm. Ümumiyyətlə, caz musiqisi siz dediyiniz kimi bir elit musiqi janrıdır. Mən istəyərdim ki, Azərbaycanda bunun təbliğatı çox geçsin və bu tip konsertlər daha çox olsun. Çünki insanların zövqü əfsuslar olsun ki, toy musiqilərindən dəyişilib. Çünki əgər hansısa musiqi toyda oynanılırsa, o musiqi üstünlük verir. Amma ənənələri itirmək olmaz. Çünki dünyadan bura turistlər gəlir, biz rus formalarını çox izləyirik. Ondan çox xoşu gəlir Azəri cazdan. Ona görə xanımın simasında bütün caz ifaçılarına təşəkkür edirəm. Bu gözəl ənənəni davam elətdirdikləri üçün və heç vaxt zalın dolmamasından və yaxud da sizi dinləyicilərin az olmasından şikayətlənməyin. Keyfiyyətli iş, keyfiyyətli musiqi həmişə qiymətləndirilir. Bəli. Siz əsas öz keyfiyyətinizi qoruyun. Bizim kimi insanlar, Azərbaycan kimi insanlar sizi həmişə alqışlayacaq. Əsas təbii ki, kəmiyyət deyil, keyfiyyətdir. Bax, məsələ burasındadır. Və caz dinləmək istəyənlər təbii ki, Lizer radiosunu, Caz FM-i mütəmadi şəkildə 24 saat rahat şəkildə dinləyə bilərlər. Çünki elegant musiqi tədbiq olunur. Söhbətimizi davam edirik. Az əvvəl implantlardan danışdıq. Qeyd elədik ki, kimlərə implantlar tədbiq oluna bilər. Bəs kimlərə tədbiq oluna bilməz? Nə kimi problemlər yarana bilər? Maraqlı sualdır. Təbii ki, ən ilk hamilə qadınlar və süd əmər dövrdə olan xanımlara olmaz, təbii ki. Yaşı 17-yə çatmayan insanlar, yəni üst skeletlərin inkişaf yaşı tamam olmamış insanlar və ağır somatik xəstəliyi olan insanlar, bayaq dediyim kimi, insult keçirmiş xəstələr, yəni yeni keçirmiş. Sonradan stabilləşdikdən sonra biz artıq o əməliyyatı keçirə bilərik. Ümumiyyətlə, hər hansı bir xəstəliyin kəskin dövründə ümumiyyətlə vacib olmayan, planlaşdırılmamış əməliyyatların etməyə düzgün deyil, tək stomatoloq ayət deyil. Məsələn, implantasiya əməliyyatı bu təcili əməliyyat sayılmır, bu planlı əməliyyatdır. Yəni biz planlaşdırırıq ki, dişlərimizi bərpa edəcəyik. Ona görə hər hansı bir digər kəskin xəstəliyimiz olan zaman respirator infeksiyalar, yəni qrip xəstəliyi keçirmişik. Bugün bizim qızdırmamız var, amma əməliyyat təyin olub. Yəni biz onu etmək məcburiyyətində deyirik. Təbii ki, biz əməliyyatın vaxtını dəyişirik. Çünki immunitet düşür, ağız boşluğunun mikroflorası dəyişir. Ona görə də mütləq bu nüanslara fikir vermək lazımdır. Qalan başqa bir heç bir fəsad olmadan biz əməliyyatları icra edə bilərik. Bundan da yanaşı olaraq implantlarda fikir verilir ən əsas hansı implantın istifadə olunmasına. Xüsusən də bəzi stomatoloqlar, implantoloqlar elə implantlardan istifadə edirlər ki, müəyyən bir vaxtdan sonra, 2-3 ildən sonra pasiyent onun fəsadına problemini yaşayır. Yəni, buna maksimal dərəcədə diqqət yetirir. Ümumiyyətlə, hər birimiz ağız boşluğumuza vaxtı-vaxtında fikir versək, bəlkə də sonradan hər hansı bir problem yaranmaz. Necə ki, mütəmadi şəkildə siqaret çəkən insanlarda artıq get-gedə damaq çəkilməsi və s. laxır dişdaşları yaranır. O dişdaşları da müəyyən vaxtdan sonra damaq çəkilməsinə və dişlərin itirilməsinə gətirib çıxarır. Bəzən pis vərdişlərə vurğuladınız. Təbii ki, ən pis diş ətlərinə, dişlərə zərər verən nüanslardan biri tütün məhsullarıdır, qəlyanlardır, ən çox təsir edən. Energetik içkilərdir, qazlı sulardır, rəngləndirilmiş qazlı sular və s. Bunlar təbii ki, bizim dişlərimizə, ağız boşluğumuza ziyandır. Amma bəzən heç bir pis vərdişi yoxdur insanın. Amma
dişlərini düzgün fırçalanmır, daha sərt fırçayla yox. Və insanlar düşünür ki, fırçam sərt olsa dişlərim daha çox təmizlənər. Daha ağarar. Daha ağarar, bəli. Və çox sərt şəkildə fırçalayırlar və diş ətlərini zədələyirlər, qanadırlar. Diş ətləri çəkilməyə başlayır. Təbii olaraq, orqanizm haradasa bir zədə oldusa geri çəkilməyə başlayır. Ona görə diş ətləri geri çəkilməyə başlayır və boyunları açılır dişlərin, dişlərdə uzanmalar, gələcəkdə dişlərdə laxlama səbəb ola bilər. Ona görə, ümumiyyətlə, uşaq vaxtından, kiçik yaşlarından insanları, uşaqları həkimə aparmaq lazımdır. Ümumiyyətlə, təbliğat olmalıdır, mariflənmə olmalıdır ki, mütləq biz sağlamlığımız üçün həkimə getməliyik. Həkimlə qorxutmaq olmaz, sən sakit ol, sənə iynə vuracaqlar, həkimə edəcəm, sənə dişi çəksin, sakit ol, olmaz. Əksinə, biz uşaqlarımızı həkimə, müalicə aparıb onlara təbliğat eləmək lazımdır, gələcəkdə baş verə biləcək böyük fəsadların qarşısını almaq üçün. Biz valideynlər bəzən heç özləri öz dişlərini düzgün yumurlar, qaldır uşağın, bəli. Ona görə həkim müayinə, ilk soruşlar ki, doktor, dişləri nə vaxtdan yuya bilər? Uşağın artıq 6 yaşı var. Deyir, qızımın 6 yaşı var, doktor, nə vaxtdan dişləri yuya bilər? Artıq gecikmişsiniz. Deyirəm, siz artıq gecikmişsiniz. İlk diş çıxandan, yəni ilk süd dişi çıxandan, təbii ki, süd dişi olanda ilk 6 aydan sonra başlayır normalda. Onun üçün öz fırçaları var, tam fırça şəklində olmasa da, yəni gigiyenasını saxlayacaq fırçalar var. İlk dişi çıxandan son dişimizə qədər biz dişlərimizi fırçalamalıyıq. Çünki biz gigiyena olmasa, düşünün ki, ağız boşluğu orqanizmin ən çirkli nahiyələrindən biridir. Bəli. Mikroorqanizmlə dolu. Biz yediyimiz bütün yeməklər, içkilər orada qalır, dişlərin arasında qalır və mikroorqanizmlər orada böyüyür. Biz düzgün fırçalamasaq, 6 aydan bir profesional gigiyena keçməsək, biz açıq qapıdır. Ağız bizə açıq qapıdır. Birbaşa orqanizmimizə, əgər orada hər hansı bir diş ət xəstəliyi varsa, birbaşa ürəyimizə, birbaşa beynimizə biz mikroorqanizm göndərmiş olarıq. Kardioloqlar izləyir və bilirlər, bir çox ürək damar xəstəliklərinin səbəbkarı məhz diş ət xəstəlikləridir. Streptokoklar, stafilokoklar, anaerob infeksiyalar və s. mikroorqanizmlər diş ətindən qan dövranına keçərək bizim ürəyimizi zədələyir. Bəzən 12 saatlik ağır əməliyyat keçirir pasientlər, ürək qapaqlarını dəyişirlər. Nədir vaxtında 6 aydan bir diş əti müalicəsi almayıblar, gigiyena etməyiblər. Yəni, əslində, diş həkimlər bizim ölkədə düzdür, indi müasir dövrdə, amma yaşlı nəslin bir çoxu diş həkimlər həkim kimi yox, bir peşə kimi baxıblar, bəli, bir sənətkər kimi baxıblar. Kənara çıxma eləyim, bir dəfə bir Bakı kəndlərinin birində toy məclisində idim, bir yaşlı bir kişi var idi, Bakılı. Belə də sual verir, sən nəçisən, dedim həkim, nə həkimi? Dedi ki, əşi, mən də dedim, nə həkimsən sən? Yəni, siz sənətkarsınız, zərgər kimi baxırlar. Təbii, Sovet dövründə texnologiya o qədər inkişaf eləməyib, orada standart qızıl dişlər qoyublar, amma müasir dövrümüz, müasir stomatologiya tam fərqlidir, tam rəqəmsal sistemə keçib, tam nəzəriyyə, bilik, yəni elmlə bağlı bir şeydir. Hər şey hesablanır, millimetrlə hesablanır, xırda kənara çıxmalar var. Düşünün, bizim dişlərimiz əyridir, məsələn, əyri dişlər görmüşsünüz çox adamlar, breki taxmırlar. Əşi, mən bu yaşdan sonra nə olacaq? Amma əyri dişlər, düzgün qoyulmayan qapaqlar, düzgün qoymayan hətta plomplar bizim gələcəkdə onurğamızda əyriliklər verə bilər. Hətta. Baş ağrıları verə bilər, səbəbsiz baş ağrıları, elə bilirlər miqrendir. Əslində, miqren deyil. Dişlərin hündürlüyünü müəyyən qədər götürəndən sonra tam ağrılar keçir. Beldəki ağrılar tam keçir. Ona görə ciddi bir şeydir. Səhiyyənin hər bir növü, tibbin hər bir sahəsi ciddi nəzarət olunmalıdır, ciddi orada işlər aparılmalıdır. Ona görə də məncə, yox, ümumiyyətlə, belədir protokolda diş həkimliyinə sıradan bir baxmasınlar, 6 aydan bir heç olmasa həkimlə söhbət eləsinlər. Xüsusən də gigiyenaya, gigiyenaya müddət fikir verməlidirlər. Baxsınlar ki, nədir, nədir. Bəlkə də orada da Hüseyin doktor demişkən, hansısa bir problem var və gələcəkdə bir problemlər yaradacaq. Həyat xanım düz vurğuladı, bir pasient var idi. Dişinin kənarına plomb düşmüşdü və dişinin kənarı iti idi. Uzun müddət bu iti qalıb və bizə müraciət edəndə artıq dilinin bir hissəsini bədxəstəlikə çevrilmişdi. Sırf travmadan.
mikro travma gələcəkdə bizim makro travma, yəni böyük bir travmaya gətirə bilər. Amma o vaxtında gəlsəydi, tənbəllik eləməsəydi, məsuliyyətli olsaydı öz orqanizminə, o gedib o iti yeri götürərdi və dilinin yarısı rezeks oldu o insanın, gənc insan dilinin yarısı yoxdur artıq. Bax, bu zaman maksimal dərəcədə öncədən gərək fikir vermək lazım idi. Çünki o hər hansı bir səhlənkarlıq olduysa, amma bunun gələcəkdə bir çox böyük bir fəsadı ola bilir. Bəzən də insanlar bilsin, nəyə görə stomatologa üst tutmaq istəmirlər bəziləri. Düşünürlər ki, məsələn, hepatit B, hepatit C, bu kifayət qədər var ölkəmizdə birdən ki, gedirəm ki, yeni qaydalara orada fikir verilməz, təmizlik olmaz. Mən ümumiyyətlə biraz başqa cür, təbii ki, hər biri steril aparatda təmizlənir, sterilizə olunur. Bəlkə bir balaca, amma o da məni narahat edir. Nə şəkildə? Mən biraz bir dəfəyə istifadə olunmaqdan tərəfindəyim. İstifadə olundu, tullanılsın. İstifadə olunmasın artıq. Bax, belə bir şey mümkündürmü? Çox bahalı, çox olmasın, məsələn, qiymətli dəyəri olsun. Bir dəfəli istifadə üçün, amma tam bir şey yararlı olsun. Belədir, ümumiyyətlə, hər bir pasiyentin, belə deyək, öz boynuna götürə bilər ki, daha doğrusu həkimin borcudur ki, pasiyent ondan sterilizasiya prosesini soruşsa, onu göstərsin. Bizim klinika gələnlər bilir, bizim sterilizasiya otağımız tam klinikanın ortasında və hər tərəfi açıq şüşədədir. Çünki hər kəs bu prosesi öz gözündən görə bilər. Təbii ki, mən bayaq vuruladım, yəni hədər yerə danışmadım ki, diplomsuz həkimlər var. Həkim deməyə onları, diplomsuz insanlar var. Diş texnikləri var ki, bunların işi ancaq diş laboratoriyasıdır, xəstənin ağzı deyil. Əfsuslar olsun ki, bu insanlar heç özləri sterilizasiyanın növlərini bilmədən, bəli, heç hepatit C, B-nin necə keçdiyini, onun gəlcədə nə fəsat yaratdığını, bəlkə də ölməyini bilir ki, pasiyent sonunda öləcək, dünyasını dəyişdirir. Amma bu deyil. Vaxtında o düzgün sterilizasiya qaydaları olsa, biz insanların həyatını son qoymarıq. Və həkimlər öz pasiyentlərinə mütləq göstərsin o proseduru. Təbii ki, burada düzgün proses aparılmalıdır. Siz dediyiniz kimi bir dəfəli bəzi alətlərimiz var ki, bəzi alətlər var ki, onlar bir dəfəli işlənir. Bəzi alətlər var ki, bir neçə dəfə işlənir. Və bəzi alətlər var ki, bu dişləri yonan alətlərdir. Bunlar yəni ki, çox işlənir. Uzun müddətdə işlənir. Aydın məsələdir ki, aparatın özü olmalıdır. Amma hər biri avtoklavdan keçir. Yəni siz Həyat xanım gəlib görüb, bizdə bütün alətlər, ağız boşuna girən bütün alətlər paketlərini avtoklavdan keçir. Bəzən hər şey sterilizada, hətta içəri girəndə də hər şeyə diqqətlə edirlər. Bəzən siz dediyiniz kimi xırda alətdə əl alətləri var ki, onları biz bir dəfəlik istifadə edə bilərik. Xəstənin istəyindən asılı olaraq bəzi pasiyentlərin öz xüsusi naborları var, biz almışıq ona, dəstləri belə deyək. Yəni, onların adı yazılır, onlar gələndə işlədirir. Yəni, bu istəyə bağlı dəyişir. Bəli, çox gözəl məsələləri qeyd elədik, söhbətimizi davam edəcəyik. Həm də istəyərdik ki, indi bir keçidimiz var, ona keçək. Ondan da qabaq bugün qara cümə günüdür və MT Hayr də buna qoşulub. Məncə gedin, endirimlərdən yararlanın. Gözəl və parlaq saçları sevən xanımların saç akademiyası olan MT Hair Akademiya müxtəlif saç düzümlərini, son dəbə uyğun saç kəsimlərini, arzuladığınız saç rənglərini həvalə edə bilərsiniz. MT Hair Akademiya sizə təbii və qəbli vizaj, peşəkar manikür və pedikür, müxtəlif növ masaj, sizin üz və saç dərinizin qayğısına qalacaq kosmetoloji xidmətlər də təklif edir. Saç stilisti peşəsinə yiyələnmək istəyən xanımlarsa, peşəkar təlimatçıların masterclasslarına qatıla bilərlər. Onu da qeyd edək ki, akademiyanı bitirən tələbələrə sertifikat və işləmək üçün şans verilir. MT Hair Akademi, saçlarını sevən xanımların seçimi. Tezdən oyan. Tezdən oyanın dostları. Evimiz mağazası. Prof Klinik. Fitsvit diyetik şirinatları. Esilla detoks çayları. Super Hair Tamin kapsulları və Omega Taksi sifarişi xidmətidir. Tezdən oyan. Azərbaycanda harda şirniyyat görsən, yeyirsən elə. Sonra da deyirsən, kökəlirəm. Nə olar, qurma marda bilə edən şirniyyat yiyirəm də. Amma mən şirniyyatdan sonra sənə çox gözəl bir çay məsləhət görəcəm. Esilla detoks çayı. 9 təbii bitkidən ibarət Esilla detoks çayı bütün qida əsaslı vitaminlərinizi əvəz eləyir.
Vücudunuz zəif düşmür, aclıq hissinə və yuxusuzluğa son qoyur. Esilla çayı bədəninizin yağ yanma prosesini sürətləndirir və vücudunuzu artıq kilolardan azad eləyir. İstifadə üçün uyğun olan bəzi əlavələrlə tamamlanıb və Almanya Səhiyyə Nazirliyi tərəfindən yoxlanılaraq təsdiq edilib. Esilla, artıq çəkiyə son. Salam, bugün mən yenidən evimiz mağazasındayam və bu dəfə məişə texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq. Evimiz. Şirin yiyib şirin danışmaq istəyənlər, seçiminiz FitSwits dietik şirniyyatları olsun. Şirniyyat yeməkdən çəkinməyin. FitSwits dietik şirniyyatlarını uşaqdan böyüyə hər kəs tada bilər. Bizim şirniyyatlarla siz həm formada qalacaqsınız, həm də özünüzü daha xoşbəxt hiss edəcəksiniz. FitSwits dietik şirniyyatlarının tərkibində şəkər əvəzedici fitparat var. Odur ki, şirniyyatlarımızı rahatlıqla yiyə və hətta istədiyiniz ünvana tam ödənişsiz şəkildə çatdıra bilərik. Sağlam şirniyyatı dadın və xoşbəxt olun. Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Köşəm restoran sevimli müştərilərini qarşılamağa hər zaman hazırdır. Ən önəmli günlərinizin yadda qalan olmanı istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs Köşəmi sevir. Köşəm restoran doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təamları məkanı Köşəm restoranı. Omega taksi sifarişi xidməti. Şok qiymətə Bakıda istədiyin ünvana 1 manatdan, Sumqayıtda isə 50 qəpikdən get. Bizim sürücülər təcrübəli, dəqiq və daha operativdir. Ulduz 0404-ə zəng et, istədiyin ünvana rahat, komfortlu, təhlükəsiz get. Sağlam, möhkəm və gözəl saçlar arzusundasınız. Tökülən saçlarınızı yenidən bərpa etmək istəyirsiniz. Gəlin sizə balaca bir açım. Super Hair Tamin. Gündə bir kapsul qəbul etməklə tez bir zamanda siz gözəl saçlara, üz dərisinə və dırnaqlara sahib olacaqsınız. Gündə bir kapsul qəbul etməklə saçlarınızda, üz dərinizdə və dırnaqlarınızda effekti görəcəksiniz. Onu da nəzərinizə çatdırım ki, Super Hair təmin kapsulları Avropa istehsalı, təbii, şəkərsiz və kalorisizdir. Saçlarınızı Super Hair təminlə seçin. Stomatoloji və kosmetoloji xidmətlər göstərən ProfClinic profilaktik tədbirlər və yüksək texnologiyalı müalicə metodları təklif edir. ProfClinic-dan daha bir lazer aparatı, balaca dahi adlandırılan Clear Brilliant aparatıdır. Clear Brilliant dərini cavanlaşdırır, hamarlayır, məsamələri yığır, kiçik qırışları aradan qaldırır, dəridə lifting effekti yaradır. O, bədənin və üzün istənilən hissəsində çalışma imkanına malikdir. ProfClinic-in daha bir möcüzəvi aparatı, arzu olunmaz tüklərdən ən mükəmməl mübarizə metoduna malik Light Shear Desired Diode Laser Epilyasiya aparatıdır. Bu, ağrı hiss etmədən zövq alacağınız epilyasiyadır. Light Shear Desired unikal vakum texnologiyasına malikdir. Sürət və prosedur digər cihazlardan fərqli olaraq 3-4 dəfə tez aparılır. ProfClinic gözəlliyin tək ünvanıdır. Tezdən oyanın dostları, evimiz mağazası, ProfClinic, FitSwits dietik şirniyyatları, Esilla detoks çayları, Super Hair Tamin kapsulları və Omega taksi sifarişi xidmətidir. Tezdən oyan! Milli, Avropa və Türk mətbəxinin ən ləziz təamları Keşəmdə. Müasir interyer, dadlı yeməklər, ləzzətli içkilər və gülər üzlü personalı ilə Köşəm restoran sevimli müştərilərini qarşılamağa hər zaman hazırdır.
Ən önəmli günlərinizin yadda qalan olmanı istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Kiçikdən böyüyə, hər kəs köşəmi sevir. Köşəm restoran, doğmalarınızla rahat zaman keçirə biləcəyiniz ailəvi şam yeməyi, əyləncə dolu məkandır. Əyləncənin də dadlı təmlərin məkanı Köşəm restoranı. Tezən oyan. Start spreading the news. I live in today. I wanna be a part of it. In old New York, these vagabond shoes are long in the stray. I wanna be a part of it. In old New York. My little town blues are melted away. I wanna be a part of it in old New York. If I can make it there, I'll make it anywhere. Come on, come through New York, New York. Təşəkkürümüzü bildiririk belə gözəl ifaya görə. Minnətdarıq sənə. Çox sağ ol. Və biz hal-hazırda söhbətimizi davam edirik. Mətbəximizdəyik və Köz Tantuni restoranı rəhbəri və baş aşbazı Hakan usta bizim üçün qəşəng müxtəlif çeşidli tantunilər hazırlayır. Nə yerdir yeməyimiz? Bugün haşlanmış olduğumuz eti artıq sunuma hazır vəziyyətdəyiz. Aha. Dilediğimiz zaman lavaşda və çörəkdə və ya boş qapda. Bugün hatta dedim sizə kaşarlı, Antep fıstıklı veya kozlu. Yani bugün ilki yaşayacağız yani. İnşallah. Teşekkürümüz. Evet. Mən biləm ki, Kenan görsə, Kenan deyicə çörək yiyirsən sana da gəlmə məşqə. Ona görə mən çörək lavaşdan kənardayım, amma boş qabın içərisində. Sizə boş qabda çörəksiz güzəl bir servis sunarız. Teşekkürlər, minnətdaram sizə. Çox sağ olun, əliniz qolunuz var olsun. Programın sonunda inşallah dalaşıq. Teşekkürümüzü bildiririk. Və təbii ki, söhbətimiz Hüseyin doktorundan davam edir. Bəli, doktorumuzdan davam edir. Mən bir mövzuya toxunmaq istəyərdim, doktor. Bildiyimiz kimi, ümumiyyətlə, müasir dövrdə hər kəs Hollywood görüşünə sahib olmaq istəyir. Yəni ki, vinirlər ələtdirmək istəyir. Sizcə, vinirlərin ümumiyyətlə, dişə ziyanı varmı? Hər kəs istədiyi görüşə sahib ola bilərmi bu vinirlərin nəticəsində? Vurğuladınız ki, müasir dövrdə ümumiyyətlə, hər kəs gözəl görsənmək istəyir. Statistika göstərib ki, işə götürən insanlar və yaxud da bir olar, ilk öncə gülüşə baxır. Gülüş ilk görünüşdə təmasın 42%-ni təşkil edir. Yəni, gülüş gözəldirsə, fikirlərin 42%-i gülüşə, sonra saça, gözlərə və s. gedir. Ümumiyyətlə, hər kəs gözəl görsənmək istəyir, estetik əməliyyatlar olur və s. İlk öncə də diş. Ümumiyyətlə, dişlər insanı çox dəyişir. Yəni, dişlərin formasını dəyişmiş insanlar həqiqətən də 5-10 yaş cavanlaşmış kimi görsənə bilər. Və müasir dövrümüzdə Hollywood gülüşü deyilən bir gülüş var.
Bu da lamina vinirlərlə həyata keçirilir. Bunlar nədir? Hollywood gülüşü nədir? Gülüş zamanı ən azı 10 dişimiz görsənir. Hamısı bərabər ölçülü, yəni dişlərin öz formasına uyğun bərabər ölçülü ağ dişlərdir. Gözəl təbəssüm insanlar başdan çıxaracaq bir gülüşdür. Təbii ki, bunları biz lamina vinirlərlə eləyə bilərik. Yenə əfsuslar olsun deyirəm, çünki bizə çox müraciət edir. Diş sırası əyriliyi olan xəstələrdə, insanlarda breket qoymadan dişlərini yonub vinir eləyirlər. Bu əslində düzgün deyil, çünki bizim diş-çənə sistemimizdəki olan qüsurlar, onlar tam bərpa olmalı, breketlə bərpa olub, sonra vinir olmalı. Düzdür, sadə, məsələn, iki dişdə əyrilik varsa, onu vinirlə bərpa etmək olar, amma ümumilikdə diş sırası əyridirsə, onu mütləq breketlə düzəldib, sonra vinir eləmək olar. Vinirin dişə heç bir ziyanı yoxdur, əgər düzgün icra olunursa. Vinir 0.1-0.3 mm qalınlığında keramik bir materialdır və o dişin üzərinə yapışdırılır. Xüsusi adgezivlər, yəni kleylərlə yapışdırılır, belə deyək. Və vinir yapışılan yerdə heç vaxt karies olmur, çünki oranı tam qoruyur. Dişin arxası açıq qalır, arxa hissədən karies ola bilər gələcəkdə, o normaldır. Vinirin dişimizə heç bir ziyanı yoxdur. Sadəcə olaraq o vinirə göstəriş olmalıdır. Əslində vinirə göstəriş çox az olur. Ən çox pres Emax qapaqlar deyirlər. Vinirin elə bilir ki, qapaq variantı. Əfsuslar olsun, yenə deyirəm, çox insana bilmədən vinir eləyirlər. Sonra gələcəkdə tez-tez dişlər qopur, tez-tez gigiyenik problemlər yanar sırf buna görə. Ona görə hər şeyin göstərişi var. Dəqiq müayinə etmək lazımdır. Ondan sonra vinir eləmək olar. Amma vinir müasir dövrümüzdə ən gözə gülüş üçün çıxış yollarından biridir. Yəni ki, problemlərdən həllindən də başqa, ümumiyyətlə, kim gözəl gülüşə sahib olmaq istəyirsə, laminat vinirləri də ələtdirə bilər. Bəli, biz hətta sizin verişlərin birində Firə xanıma gözəl bir gülüş bəxş etdi 5 dəqiqəyə. Moka vasitəsilə burada göstərdik. Moka vasitəsilə, yəni sonda da Firə xanımın dişi belə olacaq. Təbii ki, onda breketlərdən sonra. Onu da görəcəyik əlbəttə ki, hər şey göz önündə olacaq. Ümumiyyətlə, bəs vinirləri kiməsə etməmək olarmı? İstisnalar varmı? Viniri kimlərəsə etməmək, dediyim kimi, diş sırası qüsuru əyriliyi ciddi olan xəstələrdə, insanlarda. Yəni, onu vinir biz... Tutaq ki, dişin biri çox arxadadır, biz ona vinir eləsək, çox qalın bir material olacaq və o dözməyib sınacaq, tez-tez qırılacaq. Ona görə mütləq breketin eləmək lazım, amma qalan heç bir variantda heç bir ziyanı yoxdur. Bəs diş yonulmadan vinir olunar mı? Diş müəyyən qədər yonulmalıdır, çünki o adgezivlər, yəni kleylər, belə deyək də, adı adgezivdir, o dişə yapışmalıdır. Onun üçün müəyyən qədər götürmək lazımdır. Bəzən isə laminalar eləyirik, onlar heç demək olar ki, dişlər yonulmur. Demək olar ki, yonulmur. Yəni, yenə deyirəm, bunlar göstərişə bağlı dəyişir. Yəni, insanlar bizə müraciət edirlər, yazılır ki, doktor, mən istəyirəm, mənim dişimi yonmadan vinir eləyin. Düşünün, diş normal dişlə gəlib və biz onun üzərinə vinir eləyəndə insan ağzını açan kimi dişlər çıxacaq. Qabağa və çox köbut görsənəcək. Ona görə müəyyən qədər biz həcmi azaltmalıyıq ki, yəni, ev heyvanları. Çünki izləyicilərimiz istəmir yonulsun, dişləri zədə olsun, amma məncə onda öz dişlərinin sağlamlarına fikir versinlər ki, ən birinci odur. Ümumiyyətlə, hər kəsin ilk həkimi özü olmalıdır. Həkim təyinat verir, gedir. İnsan əgər onu icra eləmirsə, düzgün eləmirsə, yəni o günah özündədir. Təşəkkürümüzü bildiririk, doktor. Minnətdar ki, dəvətimizi qəbul etdiniz. Bugün yenə bir daha tamaşaçılarımızda detallı şəkildə maarifləndirdik və məlumatlandırmış olduq. Və bugünkü Qara Cümə gününə bağlı olaraq, təbii ki, az əvvəldə qeyd edirik proqramın əvvəlində, bütün dünyada bir çox şirkət sahibləri, əksəriyyət şirkət sahibləri və geyim markaları və s. qida məhsulları və s. baxır, endirimlər olur. O cümlədən siz də bugün 50% endirimə girirsiniz. Bugün müayənəyə yazılanlar prosedurlardan 50% keçə bilər. Məncə izləyicilərimiz bu fürsəti qaçırmasınlar. Elə canlı yayımda bizi izləsinlər, zəng etsinlər, tezdən oyanın adından, həm də ki, endirimlər də əldə edəcəklər. Həmişə gözəl gülün, gözəl olun. Təşəkkürümüzü bildiririk, doktor, sizə minnətdar və evimizdən danışaq. Hörmətli izləyicilərimiz, evimizdə təşəkkürümüzü bildiririk ki, bizim evimizi bu şəkildə gözəlləşdirib. İstər mebillərimiz olsun, aksesuarlarımız olsun, məişə davadanlığı, hər biri evimizdən də təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Evimizə proqramımızın baş sponsoru olmaqla yanaşı olaraq dəyərli tərəfdaşımızdır. Yeah.
Təşəkkürlər edirik bizim baş sponsor evimizə. Evimiz demişkən digər sponsorlarımızdan da danışmaq istəyərdim Azər. Ümumiyyətlə, xanımlarımız və bəylərimiz hər zaman formada qalmaq istəyirsinizsə, bədəninizdən artıq piyləri, artıq yağları yandırmaq istəyirsinizsə, ümumiyyətlə, artıq çəkidən azad olmaq istəyirsinizsə, sizə Esil Adetok uçaqlarını məsləhət görürük. Esil Adetok uçaqları sizi formada saxlayacaq, yağlarınızı, artıq yağlarınızı yandıracaq və onu da nəzərinizə çatdırmaq istəyirəm ki, hər dadda ağız dadına uyğun dadları var. Limonlu, mangolu, portağallı, almalı, nar ekstrakı var, biber ekstrakı var ki, hansı ki biri metabolizmi sürətləndirir, biri isə balanslaşdırır. Təşəkkürlər edirik bizim dostumuz Esil Adetok uçaqlarına. Əgər formada qalmaq istəyirsinizsə, siz də işə bilərsiniz. Təbii ki, təşəkkürümüzü bildiririk. Esil haqqında kifayət qədər məlumatı tamaşaçılarımızın diqqətinə çatdırdıq. Amma bizim dostlarımızdan biri də var, Fitz diyetik şirniyyat hörməti izləyicilərimiz. Şirniyyat hər birimiz sevirik, hər birimiz gözəl dadlı şirniyyatları dadmaq istəyirik, niyə də olmasa. Amma bəzən düşünürük ki, şirniyyat yediyimiz zaman artıq şəkər ala bilərik. Bu həqiqətən də belədir, şirniyyat yediyimiz zaman artıq şəkər ala bilərik. Amma Fitz diyetik şirniyyat evinin şirniyyatlarını dadığımız zaman bu belə olmayacaq. Nəyə görə? Çünki tərkibində şəkər yoxdur. Şəkər əvəz edici fitparat var və bununla da yanaşı olaraq glütensiz ondan hazırlanır. Ona görə siz rahat şəkildə Fitz diyetik şirniyyat evinin şirniyyatlarını, təmlarını dada bilərsiniz. Əlbəttə ki, mən Prof Klinikadan istəyərdim. Hüseyin doktor da gəlmişdi. Biraz bizi məlumatlandırdı stomatologiya baxımından. Amma kosmetologiya baxımından da nəzərinizə çatdırmaq istəyərəm ki, Prof Klinikada həm kosmetoloji, həm stomatoloji prosedurlar var. Hansı ki, sizi bütün bu problemlərdən azad edəcək. Xanımlar, əgər üz dərinizdə problemləriniz varsa, mimik qırışlar və yaxud qırışlar, hər hansısa bir dəri problemi varsa, sizi Prof Klinika bu problemlərdən azad edəcək. Çünki orada ən son avadanlıqlar var, hansı ki bütün problemləri kökündən həll edir. Təşəkkürlər bizim dostumuza Prof Klinikaya. Və şəhərdə təbii ki, Omega Taxi xidmətdə var. Təşəkkürümüzü bildiririk Omega'ya. Daha sonra Hobby Kitchen'dan da qısa şəkildə. Anısabidəmiz var. Bizim bəli, izləyicilərimizin nəzərinə çatdırmaq istəyərdim. Hər zamanki kimi gündəlik bizim verilişimizdə müsabiqə keçirilir və Instagram üzərə əlbəttə ki, əziz dəyərli izləyicilərimiz, əgər Hobby Kitchen'dən hər hansısa bir məişət avadanlığı əldə etmək istəyirsinizsə, Instagramda bizim video paylaşmışıq. Onun altında öz dostlarınızı əd edirsiniz, Hobby Kitchen'in səhifəsini izləyirsiniz və Tezdən Oyanın səhifəsini izləyirsiniz. Saat 11:30 Instagramda canlı efir vasitəsilə biz qalibi elan edəcək. Təsadüf vasitəsi, təsadüf nəticəsində qalibimiz elan olunacaq. Sizə bol şanslar arzulayırıq buradan. Bizi izləyin, 11:30-da sizlə olacaq. Və keçdə Allah qonaqlarımızın yanına. Allah qonaqlarımıza. Fatirə xanımımız buradadır, Cavid xanımdadır. Klinik psixolog Fatirə xanım Səfərvan və Kişilər Bişirir proqramının aparıcısı, Xəzər Kursunun rəhbəri Cavid Əhədov qonağımızdır. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirik. Bugün minnətdarıq sizi gördük, çox güzel oldu. Bugün müsbət və mənfi auralardan danışacaq. Bundan da yanaşı olaraq manipulyasiyadan da bir balaca danışacaq. Çünki insanları idarə etmək üçün və bəzən də manipulyasiyadan istifadə olunur. Düzdürmü? Amma auranın da hər birim üçün əhəmiyyəti kifayət qədər böyüdür. Özümüz təbiətə nə kimi bir enerji göndəririksə, hansı auranı ötürə biliriksə, bu bizə geri dönüş edə bilir. Təbii. İlk olaraq elə sizinlə söhbətimizə başlayaq, Xatirə xanım. Sər-sər əhval ruhiyyəniz yaxşı deyəyin ki, auranız gözəl görsənir. Çox yaxşıdır, bəli, çox yaxşıdır. Ümumiyyətlə, Xatirə xanımına hər zaman müsbət aura gəlir, müsbət enerji gəlir, pozitivdir Xatirə xanım. Təşəkkür edirəm. Əslində, bunun üzərində işləmək lazımdır, bunu qazanmaq lazımdır. Yəni, bu energetikanı, çünki fizika elmində bilirsiniz ki, enerji itmir, bir haldan başqa hala çevrilir. Bəli. Və bizim də, yəni, hər bir var olan canlının, onun elektromagnit dalğaları var. Və həmin dalğalar da nə ilə aura düz olur, yəni müsbət olur. Yəni, sadəcə özünü inkişaf, sadəcə özünə zərər vermədən düşüncələri özünə yükləmək, yəni zərər verən düşüncələrdən azad olmaq, yəni sadəcə bu halda müəyyən təmizliklər apardığın zaman ruhunda əlbəttə ki, o elektromagnit dalğalar ətrafa saçır. Və hər səhər, hər gün, bilirsiniz ki, hər yeni açılmış gün, hansı düşüncə, bir balaca, mənfi düşüncə beyninizə düşdüsə, bütün gün həmin auradan ibarət olacaq. Yəni, siz özünüz üçün onun, misal üçün, səhər tezdən duranda xəbərlərdə
belə deyək, mənfi xəbərləri eşitməsəz, hətta onu eşitsəz belə, o sizə mənfi təsir edə bilər. Ona görə də hər səhər mütləq, yəni tezdən oyandım bəli, proqramına baxaraq, oradan müsbət informasiyalar əldə edərək özünə kömək edə bilərsin əslində, auranın düzəlməsində. Ümumiyyətlə, bizə Cavid bəy də çox pozitiv bir insandır. Biz əvvəllər Cavid bəyi Xəzər kurslarının rəhbəri kimi dəvət edirdi. Axırda sonra özümüz kiləşdirdi. O qədər pozitiv enerji ötürür ki, bizə də. Yəni, çox o pozitiv enerjidən insan əhval ruhiyyəsi də olmasın. Həmin anda üzü güləcək, inandırım sizə. Cavid bəy, siz necəsiniz? Teşəkkürlər, minnətdaram. Siz necəsiniz? Bu biraz pozitiv enerjinizi elə təriflədiniz ki, elə bildim sünnət oyuna gəlmiş kloğun kimi varam yəni. Teşəkkürlər. Sualınız nə idi, üzr istəyirəm? Pozitiv enerjini necə əldə edirəm? Xatirə xanımın sözünə qüvvət olsun. Bəli, səhər tezdəndən oyananda tezdən oyanla oyanmaq lazımdır. Təbii ki, eyni zamanda xoş xəbərlər almaq və gözəl musiqi ilə yolu davam etmək. Misal üçün, mən hər gün səhər evdən çıxıb işə getdiyim zaman xoş musiqi dinləyirəm. Çünki evdən çıxdığım zamanda xoş xəbərlər alıram. Misal üçün, sağollaşmalar alıram. Mən gedim, Artıq en yaşını ötürüm. Təşəkkürlər, bəli, musiqi ruhun qidasıdır, yəni bunu unutmayaq. Çünki ən önəmli faktorlardan da biridir. Belə deyək də, səhər evdən çıxırsan, evdəkilər gülər üzlüklə yaxşı yol deyir və musiqi dinləyirsən, gəlirsən, çatırsan, hər şey gözəl, gülürsən artıq, 35 dişin, məndə 32-33, nəysə o qədər dişin hamısı. 32. Buyursan çöldə, baxırsan, ümumiyyətlə həyatdan zövq almağa çalışırsan. Çünki niyə? Səhəri gözəl ruhla başladın, gözəl emosiyalarla başladın. Və gülmək, çox gülürsünüz yəqin ki. Deyirlər ki, gülmək kalori yandırır, mən də deyəsən kalori gətirir. İştah açır sizdə. Əksinə də iştah açır. Yaxşı, müsbət enerjilərdən danışdıq Xatirə xanım. Bəs mənfi enerji verən, yəni bizə bəxş edən insanlardan özümüzü necə qorumalıyıq? Baxın, o insanlardan mənfi energetika olur ki, onlar daxillərində kin var. Yəni, küskünlük var. Bağışlaya bilmirlər. Keçmişdə ilişib qalırlar. Unuda bilmirlər bəzi hadisələri. Onların daxilindəki o kin, onların elektromaqnit dalğalarını zəhərləyir, zədələyir və ona görə də yəni, həm özü də əziyyət çəkir, həm ətrafında olan insanlar da onun ətrafına toplaşanda yəni, sanki ürəyi sıxılır, sanki darxır, sanki oturmaq istəmirsən həmin insanla, əlbəttə ki, siz görmüşsünüz. Hətta məsələn, üçün də şahid olmuşam. Məsələn, ən gözəl bir evə gedə bilərsiniz və yaxud da restorana gedə bilərsiniz. Çox gözəl, yəni hər şey gözəl bir şəkildə, lakin içəridə otura bilmirsiniz. Otura bilmirsiniz. Tamam, sanki divarlar, sanki divan, sanki hamısı danışır ki, yəni çıx buradan. Amma elə bir yer ola bilər ki, çox balaca, uyutlu, yəni şərait rahat belə bir yer çox olsun. Rahat və nəticədə orada özünü çox komfortda hiss edirsən. Nədən? Çünki onun aurası, yəni orada ötürülmüş dalğalar, oradakı insanların ötürdüyü elektromaqnit dalğaların sayəsində o aura düzəlir. O zaman belə qeyd edir, hər hansı bir insan əgər aurasında mənfilik varsa, getdiyi bir məkanda narahat özünü diskomfort hiss edir və ətrafa da bu mənfi enerjini ötürə bilirsə, yayırsa, özü özlüyündə bunu nə şəkildə dəyişə bilər? Ümumiyyətcə, insan birinci dərk eləməlidir. Yəni, nə ilə o auranı pozur? Həm özünün, həm ətrafın. Dediyim kimi, yəni şikayətlər, yəni belə deyək, bütün həyatından narazı durum. Yəni, məsələn, bir problemim var, tutaq ki, hansısa problemini həll edə bilmirsən. Lakin o problemi qarşına çıxan hər kəsə danışırsan. Dostuna, rəfiqənə, iş yoldaşına, qonşuna, hər kəsə. Və o problemini, onsuz da o danışdığın insanlar sənin problemini həll edəməyəcək. Sadəcə dinləyib, ya deyəcəklər, vay, vay, nələr yaşayırsan, ya da deyəcəklər, ya sakit duracaqlar. Yəni, belə bir halda sən problemini həll edə bilmirsənsə də, o zaman sən sadəcə probleminin energetikasını artırırsan.
mənfi onun həll olunmama dərəcəsini artırırsan. Yəni onu danışdıqca ki, məsələn filan kəs mənə belə eləyir, belədir, elədir və yaxud da kiminsə haqqında mənfi düşüncələr düşünmək, onu danışmaq, o da insanın energetikasını pozur. Mən istəyirdim bir insanın bir məsəl çəkim. Məndə bir tanış var idi belə deyim də. Bu insanın çox böyük bir problemi var idi şəxsi həyatı barəsində və hamıya siz deyən kimi danışırdı bu problemlərdən və hamı da ona kömək etmək istəyirdi. Bir, o insanların içində biri mən. Mən bu insana neçə aylar istədim, kömək edim. Bu insanda bir az da olsun dəyişiklik olmadı, bir gün pozitivlik olmadı və yaxud yaxşı bir şeylər fikirləşmək olmadı. Mən artıq görürəm ki, mən onu düzəltməkdən o məni çəkir o tərəfə. Mən də artıq... Bəli, o bilirsiniz onu... nədir? Aha. Bilirsiniz, belə bir halda indi manipulyasiyanı əlavə edək. Nəyə görə? Çünki baxın, belə bir halda hər bir insanın ssenarisi var. Özünün yazdığı ssenari var. O problemi danışmaqla bəzi qrup insanlar, onlar sağalmağı və yaxud da məsləhət almaq üçün danışmırlar. Onların ssenarisinin kökündə, əsasında dayanır ki, mənə yazığınız gəlsin. Mən əzab çəkirəm. Yəni, ona görə də görəcək ki, kim ona yardım etmək istəyir, kim onu xilas etmək istəyir, həmin insandan birinci qaçacaq. Çünki o, yəni elə bir qurban axtarır ki, həmin qurbana inandıra bilsin ki, mən beləyəm, mən eləyəm. Və belə bir, bu manipulyasiya da əslində, yəni hətta elə pasiyentlər də olur, gəlirlər psixologa və problemini danışırlar. Görəndə ki, psixologuna kömək etmək istəyir və kömək, artıq kömək dərəcəsində də o zaman qaçır. Bəli, bəli. Qaçır, çünki o istəmir sağalmaq. Əslində, fonda, arxa fonda dayanan başqa figurdur. Arxa fondakı figur əsas manipulyasiyasının ssenarisi qurban axtarır. Kimsə ona inansın, yəni 100% inansın ki, mən yazığam və mənim problemimə sadəcə acısın, belə deyək. Bir çox sahələrdə olduğu kimi, xüsusən də incəsənət sahəsində, media televiziya sahəsində, show biznes sahəsində müxtəlif özünə məxsuslu olan insanlar var, müxtəlif xarakterli insanlar var və bəzən görürsən ki, çox belə, məsələn, dostcasına bir münasibət görsənir, amma bunun kökündə, bunun altında tamam başqa bir şeylər yatır, başqa məqsədlər var və insan bunu bildikdən sonra artıq münasibəti dəyişir. Məsələn üçün, götürək mən ətrafında artıq bir halqa çəkirəm və bu halqadan kənara çıxmıram. Gələn insan artıq o halqaya gəlir, məsələ burasındadır. Bunu qoruyub saxlamaq məcburiyyətində olur bəzi insanlar. Əslində, onu da bəlkə bilməm nə dərəcədə aura ilə bağlamaq olar ya olmaz. Ümumi şəkildə biz deyə bilərim ki, hər bir insanın özünün ətrafında bir halqa olmalıdır ki, o subordinasiyaya fikir versin, müəyyən bir məsafə qalsın. İnstansiya deyilir ona, əlbəttə ki, siz özünüzü izolyasiya edə bilmərsiniz. Siz gündəlik olaraq nəqliyyatdan istifadə edirsiniz, müxtəlif insanlar görürsünüz. O demək deyil ki, siz mənfiləri öldürmək, qaçmaq və yaxud da, yəni siz bunlardan izolyasiya ola bilməyəcəksiniz. Qurtula bilməyəcəksiniz. Və ona görə də özünüzə elə bir doğrudan da dairəyə salmalısınız ki, yaxşı bir dairəyə. Orada sizə təsir etmə gücü çox aşağı düşsün. Çünki siz artıq bildiyiniz və gördüyünüz halda təsir etmə gücü olmur. Yəni, heç bir şəkildə olmur. Məsələn, insanlar var, çox qorxurlar qara magiyadan və yaxud da çox qorxurlar insanların gözləyməsindən falan. Yəni, belə bir halda siz gözdən necə qoruna bilərsiniz, misal üçün də desək, yəni insanların gözünü mü bağlayacaqsınız? Aydın məsələdir, yox. Deməli ki, siz daxilinizdə elə bir energetik bir qüvvə yaratmalısınız ki, yəni siz inandırmalısınız ki, mənim enerjim mənfilərdən güclüdür. Ona görə də mənim enerjim ona qalib gələcəkdir. Və yaxud da ki, olan ətrafınızda kimlərdən ki, sizə negativ gələri... Sadəcə tamaşa edə bilərsiniz, baxa bilərsiniz onlara. Bəli, üzünə gülərə deyən ki, yaxşı, sən deyərdir, kənarda deyən var. Sənə güvənirəm, sən yaxşısan, amma öz içində olduğu kimi qalmaz. Onlara nə işi subut eləməyə çalışdıqca sizin energetikanız gedəcək onlara. Bəli, ehtiyac yoxdur. Enerji sərf eləyəcəksiniz və sərf etdiyiniz enerjinin sayəsində siz onun dalğasına düşəcəksiniz və zəifləyəcəksiniz. Söhbətimizi davam edəcəyik. Bir daha tamaşaçıların diqqətini çatdırır ki, qonağımız klinik psixoloq Xatirə xanım Səfərova və eyni zamanda Kişilər Bişirir proqramının aparıcısı, Xəzər kursunun rəhbəri Cavid Əhədovdur. İndi hal-hazırda biz 5000... Azərq İdmanla məşğulsam, hə? Bəli, İdmanla təbii ki, məşğulam artıq. 5000-ə gedirəm, üst tuturam. Bəyənirəm Kənanın təbii ki, məşq prosedurunu. Məşqi çox gözəl şəkildə, çox peşəkar şəkildə təbii həyata keçirir. Minnətdarım, min şükür. O da bədən quruluşuna görə, endomorf olduğuma görədir. Təşəkkürümü bildirirəm təbii ki, Behçimə Kənan Cəllova. Azərbaycan Bodybuilding və Fitness Federasiyası Behçim İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir.
Məşqçi Miskan Ancarlovun nəzarəti altında qrup şəklində məşqlər. Fərdi məşqlər. Düzgün qidalanma. Qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Bizçin Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Mənim tələbələrim kimi sağlam həyat tərzi, düzgün qidalanmağın nə olduğunu biz sizə burada anlatacaq. Tezən oyan. Tezən oyan. Bəli, tezdən oynanlar və bizə yeni qoşulanlar, sabahınız bir daha xeyir olsun sizə deyirəm. Mən Rüfətin yanına gəlmişəm, görək işimiz nə yerdə qaldı. İstəyərdim Rüfətin gözəl əl işini sizə göstərim. Çox gözəl bir əl işi çəkib. Bu resmə nə ad qoyarsan, Rüfət? Göstərim, izləyicilərimiz də görsün yaxında. Ümumiyyətlə, rəsimdə nə ifadə etmişsən? Yəni, hansı fikirlər əsnasında? Bizə bugün bu rəsmi təqdim etdin. Elə belə istədin, çəkdin. Sadə, çox gözəl alınıb rəsim. Əllərinizə sağlıq. Çox gözəldi. Mən buradan yenidən Günxan Arsuzcə təşəkkürlərimi bildirmək istəyirəm. Amma balaca eskizi də var bunun burada, nə qəşəng. Günxan Arsuzcə ümumiyyətlə, çox gözəl, çox istedadlı tələbələri var, gəncləri var. Gənclər çox istedadlıdırlar. Hər birinin də özünə aid yaşlarından asılı olmayaraq nailiyyətləri var, diplomları var. Gördüyünüz kimi göz qarşısındadır. Sənə uğurlar arzulayıram, Rüfət. Nailiyyətlərin bundan çox olsun. Nə qədər ki, Günel xanımın yanındasa, mən ümid edirəm ki, bundan da böyük uğurlar qazanacaqsan gələcəkdə. Hələm yaşın azdır. Həm də ki, az olmağına baxmayaraq çox gözəl nailiyyətlərim var. Və əziz izləyicilərimiz, əgər sizin də bu cür gözəl əl işləriniz varsa, bizə müraciət edə bilərsiniz. Gəlin bizimlə birlikdə izləyicilərə sizin gözəl əl işlərinizi təqdim edək. Təşəkkürlər Rüfət, təşəkkürlər Günxan Arslıcıya, Günel xanıma. Və Rüfətin təbii ki, çəkdiyi tablonu biz inşallah öz divarımızdan asacağıq. Çünki tezdən oyanın rənglərinə uyğun olaraq çox gözəl görsənir, elə düşündük. Təşəkkürümüzü bildiririk Günel xanıma da, Rüfətlə qardaşımıza da. Söhbətimizi davam edirik. Mən Xatirə xanıma istəyərdim bir sual verim. Hə, sən təqdim elə, ondan sonra bir fikrim var. Bəli, qonağımız klinik psixolog Xatirə xanım Səfərova və Kişilər Bişir proqramının aparıcısı Cavid Əhədovdur. Bəli, heç normal, heç problem deyil. Manipulyasiyadan danışaq. Manipulyasiyadan danışaq, dilim dolaşdı. Çünki bayaqdan fikrimdə bir sual saxlamışdım ki, onu verəcəm. Yadıma düşdüm. Deməli belə, bir insanlar var ki, çox pis gözləri var Xatirə xanım. Hansı ki, mənə bir söz deyirdi ki, ayda nə gözəl aşkın və yaxud nə gözəl bilərziyin var, nə gözəl sırğan var və yaxud hər hansı bir geyimdə. O an deyən moment məndə ya əlimdəki bilərzi qırılacaq, ya aşkım sınacaq, ya da ki, yıxılacaq bir şey olacaq. Bilirsiniz niyə? Siz ona inanırsınız, ona görə. Siz inanırsınız. Sizin proqram belədir ki, sizə kimsə göz dəyə bilər. Ona inandığınız üçün o baş verir. Əslində, mən inanmıram. Bəlkə də o insan sadəcə xoşu gəlir deyə deyir. Yəni, özdə ola bilər. Bəli, ola bilər. Çox gözəl görsənsiniz. Amma biz deyirik, yaxud pis gözü var bir insanın. O nədən irəli gəlir? Pis göz və yaxud da pis energetika, pis yox. Hər insanın özünə məxsus bir energetikası var. Mənfi və müsbət. Bu, kainatın yaratdığıdır. Biz bunu inkar edə bilmərik. Bilirsiniz ki, atomlardan ibarətdir və atomun tərkibi zərəciklər var ki, onlar mənfi, müsbət və neytron. Proton, neytron və elektrondan ibarətdir. Yəni, kainat özü, təbiət özü mənfini də yaradıb, müsbəti də yaradıbdır. Biz mənfini müsbət edə bilmərik, müsbəti də mənfi. Yəni, köklü olaraq. Ona görə də mənfinin özünün də bir müsbət tərəfi var, hətta. Yəni, bəli, ola bilər ki, siz sadəcə həmin proqrama inandığınız üçün həmin zəif nöqtəyə düşürsünüz və ona görə o hadisə baş verir. Niyə dedim? Çünki həmin dediyi sözlə... Bu inanclardır. Bir an keçdi, mən yıxıldım açıqdım. Çünki əvvəlcədən lap köklü şəkildə sizin motivinizdə dayanır ki, kimsə sizə xoş, belə deyək də, təriflə ya pis gözlə baxarsa, sizə nəsə baş verəcək. Onun gözünə yox, bəlkə də sizin proqramınız daha mənfidir bu yerdə. Məhz bu məqamda. Yəni, ola bilər ki, siz yaxşı, pozitiv düşünürsünüz, həyatınızı sevirsiniz, amma
müəyyən məqamlarda zəif nöqtələrimiz var. Hər bir kəsin. Mən hər zaman hər şeyin pozitivini yaxşısını düşünürəm. Hətta dünən dedim, başıma hər hansısa bir hadisə gələndə də onu çalışıram yaxşılığa yozum ki, deməli bu belə olmalıymış, yaxşı olacaq bundan sonra. Amma qaçmaq olmur bəzən neqativ gözlərdən mi deyim, insanlardan mı deyim. Mən düz deyirsiniz onu, özümdə sınamışam. Çox fikrimi yönləndirirəm bu neqativə. Bilirsiniz, nağıllarda uşaq vaxtı biz oxumuşuq nağıllarda. Qəhrəman, yəni gedir ən, məsələn, təhlükəli zonaya keçir, qaranlıq zonalara keçir və orada öz ruhunu tapır və yaxud da divin qəlbini tapır. Harada? Ən çətinliklərdə. Yəni bu da bir mesajdır ki, yəni biz qorxularımızın ən dərinliyinə getdikcə daha çox yəni elm əldə edəcəyik və daha çox anlayacağıq özümüzü. Mesaj olmaqla da yanaşı olaraq bir psixologiyadır. Məsələn, bəli, üçün Amerika filmlərinin, Hollywood filmlərinin hər birinin sonluğu müsbət bitir. Bəli. Bu bir reallıqdır. Yəni, hər şey çətinliklərdən keçərək sonda müsbətə doğru gedəcək, bəli, və müsbətlə yekunlaşacaq. Təbii. Manipulyasiya məsələsinə toxunaq. Cavid bəy, siz necə ümumiyyətlə düşünürsünüz? Sizə qarşı daha çox, məsələn üçün, xanımlar tərəfindən, bəylər tərəfindən hər hansı bir manipulyasiya olubmu? Ən çox ümumiyyətlə kişilər manipulyasiyadır, yoxsa qadınlar? Manipulyasiya mövzusu belə deyil də, mənim xasiyyətimə xas olan bir şey deyil. Çünki orada dominantlıq tələbi olan bir mövzudur ki, elə bir insan deyiləm. Eyni zamanda kiminsə mənim üzərimdə manipulyasiyası mümkünatsız bir şeydir. Nə üçün? Çünki bayaq siz dediniz, hər bir insan özünə səs çəkir ki, kənar belə deyil də negativləri qəbul etməmək üçün. Məndə də həmin təhər səd var ki, manipulyasiyanı qəbul etmirəm. Yəni, kimsə mənim üzərimdə dominantlıq etmək istəyinə düşsə belə, özünü aldatmış ola bilər. Mən onu göstəriş olaraq verirəm ki, hə, bu belədir, belədir. Əslində, tamamilə fərqli bir düşüncəm var daxilimdə və öz düşüncəmə uyğun olaraq da hərəkət edirəm. Kimsə ki, mənim üzərimdə manipulyasiya edir, etməyə daha doğrusu çalışır, ən ağılsız insandır deyərdim. Çünki insan birinci, bir başqasını yönəldə bilməsi üçün, bir başqasının üzərində hər hansısa bir prosesi tətbiq etməsi üçün birinci o insanın o prosesi tamamilə qavrayıb, yəni əlində tuta bilməsi gərəklidir. Bəli. Onu edə bilmirsənsə, digərinin üzərinə gedib də mən bunu sənə etdirəcəm deyə bir mövzu yoxdur. Eyni zamanda manipulyasiya gizli axında əslində. Manipulyasiya birbaşa olmur. Təbii ki, gizli yolla, təbii ki. Gizli sızıntılarla gedir. O heç sizin ruhunuz inciməz. Həmin insan sənin üzərində manipulyasiya edir, bu prosesi aparır. Mən onu vurğulamaq istəyirdim. Yox, yəni hər zaman deyil. Belə bir şey deyim də, əgər manipulyasiyanı bir insan, az öncə də qeyd etdim, tamamilə anlayır və qavrayır və onu sənə tətbiq edirsə, təbii, burada bir şey yoxdur. Baxın, açıq manipulyasiya var. Açıq manipulyasiya. Bu kimdə olur uşaqlarda? Bəli. Məsələn, marketə girir, istəyirəm. Mən bunu istəyirəm, bəli. Bəli, manipulyasiya edir. Bəli. Və bunu manipulyasiya edir, valideynlərin susturması. Təbii ki. Lakin böyüklər arasındakı manipulyasiya, siz dediyiniz kimi, sızdırma yolu ilə, hansı ki sən onu heç təsəvvür belə etmirsən, lakin müəyyən bir vaxt sonra gəlirsən ki, həqiqətən də artıq istifadə olunursa. Lakin bunu mən yenə də qeyd edirəm. Bir insan əgər manipulyasiya etmək arzusuna düşübsə, mütləqdir ki, onu tamamilə qavramalıdır. Qavramırsa, əfsuslar olsun ki, o manipulyasiyanı edə bilməyəcək. Bəli, ümumiyyətlə heç başlaya da bilməyəcək bəzi hallarda. Mən o nöqtəyə nəzərdən deyirəm, mənim üzərimdə manipulyasiya etmək arzusuna düşən insan, yəni ya tamamilə bu prosesi bilməlidir ki, necə mənim üzərimə getməlidir və yaxud da ki, əfsuslar olsun ki, yarım çıxalır. Və necə ki, biz məsələn üçün bugünləri Cavid bəyə efirə dəvət elədiyimiz zaman qeyd eləmişdik ki, efirə rəngarək geyinin, gəlin və Cavid bəyə cızıqlı köməyini geyindi, gəldi. Bu da əslində bir manipulyasiya metodudur, belə deyə bilərik. Mən hər zaman bir şey qeyd edirəm, yəni öz tanışlarım arasında. Mənə bir şey istədiyiniz zaman onu illaki vurğulamayın. Məndə psixoloji olaraq bunun tamamilə ziddinə getməz. Bilmən, bəlkə bürcümlə falan əlaqəldi. Çox adam bunu əlaqələndirir. Qara giyinin gəlin, hər şey qara olsun. Əslində, heç bir şey deməyin.
mən hər zaman rəngli geyinən insanam. Yəni yumuşu geyimi də pis deyil, köynəyi yaxşıdır. Bəli, bunun üstündə düzdür qara bir şey vardır. Əsas yumuşu çıxarsın. Bəli. Bəli. O nöqteyi nəzərdən mənə nəyisə vurğulamaq lazım deyil. Mən onsuz da onu öz axını ilə buraxıram. Necə ki, belə deyək də, negativləri siz sərt qoyaraq kəsirsiniz. Mən heç zaman sərt qoymuram. Sizə də tövsiyə edirəm. Yəni, öz axını ilə geçsin. O, bir atalar misalı da çəkə bilərəm. Deyir, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq. Yamanlığa yaxşılıq hər kişinin. Qoy negativ, özü bildiyi kimi hərəkət etsin. O, zaten anlayacaq bir gün. Öz qabında çatlayacaq. Bəli, sirkə nə qədər tünd olarsa, öz qabını çatladır. Niyə görə çatladır? Çünki şüşə qabda olur. Şüşə qabda müəyyən bir təzyiqə dözən bir qabdır. Ondan artığına dözə bilmir. Həm də artıq onun ötürdüyü impulslar mənfi olduğuna görə o mənfi də özünə qayıdacaq. Bu mürən qutu yəni. Təbii. Cavid bəyin dediyi sözündə həqiqətən də qüvvət var. Sadəcə mən tam eynən yanaşmam, bu da subyektiv yanaşmamdır. Təbii. Çünki nəyə görə deyirəm o sədd məsələsində Cavid bəy? O səddi qoymadığın zaman bəzən o deyirsən ki, nə olsa gəlsin deyib yoxdur. Hər hansı bir mənfi enerji, mənfi neqativ hal gəlsin, amma sən istəmədən belə təxtəyir şuura, şuur altına o təsir eləməyə başlayır. Yəni, manipulyasiya tək bir individual şəkildə olmur ki, manipulyasiyanın kollektiv şəkli var. Manipulyasiyanın yəni, siyasi şəkli var, yəni, dini şəkli var, bir çox şəkilləri var. Ümumiyyətlə, Xatirə xanım, manipulyasiya yəni, kimsə idarə etməmək üçün, bu duruma düşməmək üçün nə etmək lazımdır? Yəni ki, bəzən hər zaman negativ enerji yox, insanlardan pozitiv enerji alırsa, hətta öz yaxınından deyərdim, amma bir zamandan sonra baxırsan ki, bu insan səni doğrudan da idarə eləyib, heç sənin ruhunda incəməyib. Çox gözəl yanaşmadır. İlk öncə söz aikidosunu öyrənmək lazımdır. Aha. Söz aikidosu, yəni biz məsələn gedirik idman növlərinə, yəni boks və yaxud da o birisi, bu birisi, yəni ki, biz öyrənirik ki, özümüzü qoruya bilək fiziki. Amma fiziki qoruma ən axırda gələn bir idman çox gözəldir, əlbəttə ki. Amma o birinci gəlmir. Birinci ruhunun müdafiəsi ilk öndə olmalıdır. Bəli. Ruhunun müdafiəsinin də çox gözəl idman növü var. Beynin fitnesi. Bu, söz aikidosudur. Yəni, sözlə güləşmə. Sağlam bir şəkildə. Məsələn, sizə hansısa bir insan, misal üçün, belə deyək, yolda xanımsız yaxınlaşır bir cavan oğlan ki, sizlə tanış olmaq olar. Yəni, və siz o halda desəz ki, yox, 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 və o daha çox onda inisiativlik daha çox irəli sürəcək və daha çox sizdən, belə deyək də, yəni, tanış olmaq istəyəcək. Amma siz ona desəz ki, bacararsınız. Misal üçün, yəni adi bir kəlmə ilə. Beynində yəni, o zaman 404 error görür edəcək. Yəni, o zaman onun şablonunu sanki yəni, məhv edirsiniz, onu arxaya çəkilir. İnsan arxaya çəkilir. Bir dedik ki, bacarar. Bacararsam. Yəni, o bunu bilmək lazımdır ki, bu meydan bu şeytan. Bu meydan bu şeytan. O, onsuz da belə deyə də, o... Xadrə xanım düzdür, öz şablonu ilə gəlibdir. On müəyyən bir yerə qədərdir, sonra tükənir. Bəli. Bu meydan, bu şeytan. İki, deyək ki, sözdən və yaxud da trüpdən sonra zaten tükənmiş olacaq. Onda da mən bəyənmədim, bacarmadım deyib yenə davam etmək olar. Yenə də şanssız da olur. Variant qalmır. Manipulyasiyadan danışdı, ümumiyyətlə son olaraq manipulyasiyanı da qeyd edirək ki, xanımlardan bəylərə doğru, yoxsa bəylərdən xanımlara doğru da şu manipulyasiya olur? O baxır münasibətlərdə, məsələn, insanların yəni, adekvat və yaxud da qeyr-adekvat olmasına, o baxır münasibətlərdəki insanlarda asıllıq mövqeylərinin olub-olmamasına. Bilirsiniz ki, bizim həyat tərzimizin bir hissəsi vərdişlərdən ibarətdir. Yəni, biz vərdişlərimizə görə həyatımızı sürürük, belə deyək. Hətta bir misal çəkmək istəyirəm. Zooparkda, zoopark Azərbaycan dilində. Zooparkda, önəmli söz deyəmərik. Orada bir ayı olur, yəni balaca bir kletkanın içində, yəni qəfəsin içində sadəcə elə bir balaca olur ki, o ayı orada 4 addım qabağa və 4 addım arxaya gedə bilir. Yəni başqa onun sahəsi olmur. İnsanlar gəlir, ayıya baxırlar və deyirlər ki, yazıq ayı, nə dar yerdə yaşayır, yəni belə. Və müddət keçir, zapat genişlənir və ayı üçün çox geniş bir sahə ayrılır. Hətta orada onun armud ağacı da olur, hətta orada onun çox geniş çayı da olur, belə geniş məkan olur. Yenə insanlar gəlirlər ayıya baxmağa, görürlər ki, ayı sadəcə 4 addım qabağa, 4 addım arxaya gedir. Və alimlər qərara gəlir ki, ayı artıq sadəcə şərti reflekslə hərəkət etdiyi üçün, yəni onun yəni bu durumda
sadəcə vərdişinə dayanaraq bu hərəkəti edir. Bu qədər böyük məkanı hiss etmir, görmür. Niyə? Çünki vərdişinə alışıbdır. Bəli. Vərdişinin sayəsində hərəkətə meyillənir. Məsələn, bu çox geniş mövzudur. Misal üçün, münasibətlərdə bir çox qadınlar özləri manipulyasiya edirlər konfliktin ortaya çıxmasına. Necə ki, məsələn, ailədə əgər xanım dominantdırsa, bəyi idarə etmək istəyirsə, bu zaman artıq manipulyasiyaya üstünlük verir. İdarə etmə, əslində, heç bir qadın kişini idarə etmək istəmir. Heç bir qadın. Var, amma öyle kifayət qədər tanıdığım ailələr var. Yəni, o başqa cür olur. Aha. Yəni, onun özündən xəbəri olmadan, qadının özündən xəbəri olmadan dominantlığı götürür ələ. Bəli. Əslində, hansı qadına sual versən ki, sən istəyərsən ki, qadın, kişi səni idarə eləsin, yox, siz kişini. O deyər ki, yox, mən istəyirəm, mən kişi hər şeyi bilsin, mən ona heç nə deməyim. Bütün qadınlar bu suala bu cür cavab verərlər. Amma burada nə dayanır? Məsələn, insanların uşaqlıq problemləri, insanların uşaqlıqda aldığı peyvəndlər, yəni ki, psixoloji peyvəndlər. Məsələn, düşünün, bir kişi uşaq vaxtı döyülür, döyülə-döyülə böyüyür. Yəni, belə deyək. Yəni, hər bir həftədən bir döyülür, konfliktə yəni, meyilli olur bu insanlar. Niyə? Çünki onların aldığı mesaj, aldığı, o alışdığı məkan konflikt, dava ilə nələrsə əldə etməkdə. Ona görə də onlar münasibət qurduqdan sonra adi bir söhbətlərin üzərində dava salırlar. Niyə fincanı bura qoydun? Niyə saçını belə yığdın? Nə demək istəyirdin sən bununla mənə? Yəni, bəli, dava axtarırlar və bu davanın da kökündə uşaqlıqda yaşadıqları problemlər də yanır. Və yaxud da qadınların şübhəci olması. Yəni, niyə onlayn idin? Niyə çıxdın? Niyə şəkil qoydun? Niyə statusu 5 dəqiqə danışdın? Yəni, bu İndi insanlarda bu asıllıq çox yaranıbdır. İndi, məsələn, psixologa gələn qadınların və yaxud da kişilərin yəni, yanaşmalarına baxanda bir növ gülməli gəlir insana ki, yəni hər 5 dəqiqədən bir onlayndır. Qısqanclıqdır. Yəni bu artıq asıllıq bir xarakterə məruz qalır insanlar ki, onlar artıq öz dünyalarını yaşamırlar. Onlar artıq başqasının dünyasına köçüb onun dünyasını izləməklə yaşayırlar. Yəni ona görə də bu isə anormal bir şeydir. Bu qeyri-adekvatdır, və insan paranoyal şəkildə qısqanclığı olarsa, yəni niyə şəkil qoydu, niyə Instagrama girdi, niyə o dost oldu, niyə bu oldu? Fanatizm yəni, yaramına daha çox. Yəni bu insanın öz güvəninin aşağı olmasıdır. Aha. Yəni və eyni zamanda da yəni burada gözəllik rol oynamır. Qadın nə qədər gözəl olsa da bunu edəcək. Qadın ideal bir qadın olsa da bunu edəcək və yaxud da kişi ideal bir kişi olsa da bunu, əgər paranoya varsa, o bunu edəcək. Deməli ki, asılı münasibətlərin kökündə sevgi dayanmır. Bizim, orada sevgi yoxdur. Bizim həyatımız o qədər uzun deyil ki, ümumiyyətlə həyatımızı problemləri çözməyə həll edək. Kimisə həyatını yaşamaqla keçirək. Və yaxud da ki, kimisə həyatını yaşamaqla keçirək. Ötən gün də elə bir proqramımızda çox maraqlı bir qonağımız vardı, onunla da söhbət əsnasında bir iki cümlə işlətdim ki, bacardığımız qədər öz həyatımızı geri özümüz yaşayaq. Məsələ burasındadır ki, nə kimlərinsə həyatını yaşamayanlar, kimlərsə bizim həyatımızı yaşamağa çalışmasınlar. Çünki sonradan bunun müəyyən problemləri və narahatçılıqları yarana bilir. Söhbətimizi davam edəcəyik və eyni zamanda elə Cavid bəy burada olmuşkən, Kişilər Bişirir proqramından da danışmaq istəyirəm Cavid bəy, çünki Kişilər Bişirir proqramı olduqca uğurlu bir layihəmiz. Təbii ki, bu layihə görə Pirə xanıma da təşəkkürümüzü bildiririk. Pirə xanıma buradan salamlayıram. İnsanları tanımaq lazımdır. Bizim bugün inşallah Kişilər Bişirir proqramında Tezdən Oyan proqramı dərhal bitdikdən sonra yayımlanacaq və fizyonomist Rəşad Əhmədov qonağımız olacaq. Çox maraqlı bir söhbətimiz oldu. Çox xoş təəssüratlarla proqramdan ayrıldıq. Hələ istəyirəm ki, Kişilər Bişirir proqramının anonsunu da izləyə qayıtdıqdan sonra söhbətimiz davam edəcək. Yaxşı ki, gündəliyin qalıb burada. Oxudum ki, bu günlərin boşdur. Kimə gəlir sən gödədiyin gödədiyin? Otur, sakit ol, gözdə gəlir. Quş olsun, hamınıza mutlu olsun. Buradan mən yalan da sana, ayıb olsun sana. Yalanın da iki növü var, deyir, islah olunan və təksib edilməz yalanlar. Həyatda ya olduğun kimi görün, ya göründüyün kimi ol. Evladlar atalarından çox zamanətini oxuyur. İnsan səhrafı necə olmaq olar? El arasında söz var, deyir ki, ən böyük bilik düzdüktür. Özünə hörmət etməyi bacarmalısan ki, insan sənə də hörmət etsinlər, səni də dəyərləndirsinlər. Tezən oyan.
Bəli, tezdən aynanlar, sabahınız bir daha xeyir olsun. Biz hər zaman kimi canlı canlı sizin qarşınızdayıq və biz gəldik dostlarımızdan biraz məlumat verək sizə. Azər. Bizim dostlarımızdan biri Esilla detoks çaylarıdır, hörmətli izləyicilərimiz. Əbəs yerə biz Esilla detoks çaylarını sindikətinizə çatdırmırıq. Çünki Esilla detoks çaylarının bir çox üstünlükləri var. Bəzi detoks çaylarının müəyyən yaratdığı problemlər olur. Diskomfort və disbakteriyoz hissə, amma ishal deyə bilək, bunu hər kəs rahat şəkildə anlasın. Amma bu Esilla detoks çaylarında belə deyil. Nəyə görə belə deyil? Çünki tərkibində nar qabığı ekstraktı var. Bilirsiniz ki, nar qabığı istər-istəməz ishalın yaranmasının da qarşısını alır. Ona görə siz rahat şəkildə detoks çaylarının içərisində Esilla-nı alıb istifadə edə bilərsiniz. Bəli, siz Esilla detoks çaylarını içirsiniz, amma ki, bildiyimiz kimi şirniyyat da ən çox sevilən, ən çox yeyilən bir şeydir. Ondan qaçmaq qeyri-mümkündür. Ona görə də əziz xanımlar, əgər və bəylər şirniyyat yeyib kökəlmək istəmirsinizsə, formada qalmaq istəyirsinizsə, sizə Fitzvis'in diyetik şirniyyatlarını tövsiyə edirik. Çünki Fitzvis'in diyetik şirniyyatları həm proteindir, həm diyetik, həm şəkərsiz, az kalorili, glutensiz ondan hazırlanır. Ən əsası da budur. Şirin yeyək, şirin danışaq və hər zaman formada qalar. Və Fitzvis'də getmək istəyirsə, əgər avtomobiliniz yoxdursa, siz rahat şəkildə Omega taksidən də yararlana bilərsiniz. Bakıda 0402, Sumqayıtda isə Ulduz 6555 nömrəsindən əlaqə saxlamanız kifayətdir. Əlbəttə ki, Omega taksi şirkətlərindən nəinki Fitzvis, həmçinin Profklinikada istifadə bilərlər. Əziz xanımlarımız və bəylərimiz, əgər sizdə bir çox dəri problemləri varsa, üzdəki qırışlardan, mimik qırışlardan və dəri problemlərdən azad olmaq istəyirsinizsə, Profklinikada ən son avadanlıqlar var ki, sizi bu problemlərdən azad edəcək. Həm kosmetoloji, həm də ki, stomatoloji prosedurlar var. Kimin problemləri varsa Profklinika üz tuta bilər. Təşəkkür edirik bizim dostumuz Profklinikaya. Təbii ki, bütün dostlarımıza minnətdarlığımızı bildiririk. Evimizə də minnətdarlığımızı bildiririk ki, evimizdə hər zaman bizim öz evimizdə belə mükəmməl şəkildə hazırlayır, gözəl təqdim edirsə, mebillərimiz, aksesuarlarımız və məişət avadanlarımız təbii ki, evimizdən də minnətdarlığımızı bildiririk və ən son ekzotik mebillərdən də siz evimizdə tanış ola bilərsiniz. Hobi Kitchen haqqında da qısa tamaşaçılarımızın diqqətinə çatdıraq ki, saat 11:30-da, yəni 12-nin yarısında Instagramda canlı yayın açacağıq tezdən olan səhifəsində. Şərtlərimiz artıq hər bir şey bəllidir. Tezdən olan səhifəsini, Hobi Kitchen-ın səhifəsini izləyirsiniz və biz sizə məişət avadanlıqlarından birini hədiyyə verəcəyik. Ay Sərt, necə görsənirəm bugün? Mükəmməl görsənirəm. Sənirsən, hər zamanki kimi. Geyimim xoşa gəldi. Yəni çox gözəldi. Mən istəyirdim, təşəkkürümü də bildirim. İzabel Qarsiya mağazasına, həm də izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm ki, bugün qara cümə günüdür. Yəni ki, endirimlər var, 50% və daha çox endirimlərimiz var. Əziz xanımlar, İtalyan brendi olan İzabel Qarsiya mağazasından gedib zövqlü, elegant və cazibədar görünmək istəyirsinizsə, geyimlərini əldə edə bilərsiniz. Təşəkkür edirəm İzabel Qarsiya mağazasına və xüsusən də Hanna xanıma. Və mən də geyimə görə təşəkkürümü bildirmək istəyirəm. Hər zamanki kimi məni elegant geyimlərlə təmin edən Park Bulvarın 2-ci mərtəbəsində yerləşən Pierre Cardin-ə dərin minnətdarlığımı bildirəm hörmətli izləyicilərimiz. Diqqətinizə çatdırmaq istəyirəm ki, Pierre Cardin-də bütün geyimlərin hər birinə 50% endirim var. Yəni bu dəqiqə və bu ayın 23-ü, 24-ü, 25 tarixlərindədir. Rahat şəkildə siz bundan yararlana bilərsiniz. Zuliyə xanıma, Fərqanə xanıma və bütün komandaya dərin təşəkkürümü bildirəm ki, belə gözəl geyimlər də məni təmin edirlər. Çox gözəl, mükəmməl geyimlərdir. Saçıma görə isə HD-si Bakuya, Kamil Boza və Ustemlə minnətdarlığımı bildirirəm. Və biz keçə qonaqlarımızın yanına. Keçə qonaqlarımızın yanına. Qonaqlarımız artıq mətbəxdədir. Maşallah, artıq tantun iyi gəlir. Çox gözəldir. Mən hal-hazırda. Mən də bura gəlim. Gəl, xoş gəldin, səfa gətirsən. Burada çox dadlı qoxu gəlir. Çox gözəl qoxu gəlir. Usta, işimiz nə yerdə qaldı? İstəyərdim biraz izləyicilərimiz də məlumatlansın. Maşallah, burada nə qədər ləvazimatlar var. Amma onu pişirmədi, usta, qaldı o. Onları mən o yüreğim gəlmədi ki, pişireyim. Baş harfləriniz olduğu için. Çünki bizim məlumat. Yəni, onu çəkçiyi yer yonda. İstəyərdim bir də belə izləyicilərimizi göstərim ki, usta, görün nə gözəl bizim baş hərflərimizi. Çünki belə eləməyə qorxuram. Düşər. Baxın, əziz izləyicilərimiz. Əslində bu Aslan'ın həyat gedə bilər. Amma Azərlə həyatda gedir. Nə, Aslan'ın həyat? Aslan'ın familiyam. Hə, həyat Aslan'ın. Hə, ondan. Dəmə Aslan kimdir? O aradan çıxdı ortalığa. Yox, əzizim, öz familiyamla adım. Özümkiləşdirmişəm. Usta, təşəkkürlərimizi bildirmək istəyirik sizə. Həm də. İzləyicilərimizə sözünüz var mı? Buradan şunu söyləmək istəyirəm. Biz büyük bir aileyiz. Buradan büyüklerimize sevgilerimizi iletiyorum. Küçüklerimizin de gözlerinden öpüyorum. Bize bu imkanı sağlayan ve bizim çok değer verdiğim Orhan Bey'e özellikle buradan çok teşekkür etmek istiyorum.
Biz də Orxan usta bizim ən sevimli ustalarımızdan biridir. Boran restoranının baş aşbazı, həm də ki rəhbəri. Salamlayırıq burada. Aşbazdan ziyadə kendisi də çox gözəl insandır. Çox insanlara yardımcı olan və öncülük sunan və kader Allah değiştirir ama yani o çok insanı her yönden adama yardımcı olan bir insan, adam gibi adamdır. Evet. Burada lavaş tantunimiz, katıklı tantunimiz ve çörekte tantunimiz. Göstərim evet. Bu lavaşda olan tantunidir. Evet. Mən faizli oldu, arada dağıtdım. Əslində mən çox ət xoşlayan insan deyiləm. Amma ustamız o qədər gözəl hazırlayıb ki, yəni ki, mən onun dadına baxdım. Hətta özüm təəccübləndim ki, mən bu əti yedim, xoşuma gəldi. Mən qonaqların qabağına qarşısına qoymaq istəyirəm. Bu da çörəkdə olan tantunidir. O zaman sənə də kömək edeyim, biraz boş qabları seyrəldim burada. Mən istəyirdim, bunu Cavit bəyin qarşısına qoyuyorum. Hayat Hanım, ben burada aslında içeriğini de sunmak istiyorum. Terkibini qeydəliyik. Takibini, evet, evet. Burada ceferi, pomidor ve soğanlı isteyenlere, burada kırmızı soğanla veya ak soğan o isteğe göre değişebiliyor. Her ağız adına uygun. Evet, burada önemli olan nedir? Ürünlerimizi güzel doğru yerden alıyoruz ve yumuşak taraflarını tike eti doğrayarak kaynatıp sonra kavuruyoruz. Kaynatmamızdaki sebep de ki onun yumuşak olması ve balacalarımızla fast food'un en kaliteli yiyeceği tantuniyle buluşmasını sağlıklı yemeleri için bir ebeveynlerin en büyük görevi budur ki böyle evde de hazırlayabilirler. Görmüş olduğunuz üzere. Hem de ki evde hazırlayabilirlerse aziz izleyicilerimiz istediğim yerde vurguyasınız ki bu güzel tantuniyonu ve diğer lavazımatlar, dadlı yemekler harda yiyebilirler. Şamayinka Köz Döner'de özellikle bizim bütün merkezi şubelerimiz ve diğer abiyetlerimizde de gönül rahatlığıyla evde hazırlanmış hijyenik şekilde yiyebilirler. Buradan Türkiye ve Azerbaycan kardeşi olarak hepinizi bizi buluşturduğunuz için çok teşekkür ediyorum. Size teşekkürler. Biz size minnettarız. Çok sağ olun. Teşekkürümüzü bildirdik. Sağ olun. Teşekkür ederim. Artık yavaş yavaş yekunlaşırız ve ben istedim Xatirə Hanım'a ve Cavid Bey'e son sualımızı da ünvanlayarak da yavaş yavaş yekunlaşırız. Xatirə Hanım, kısaca tamaşaçıların dikkatini necə çatıra bilirsiniz? Manipülasiyaya düşmemek için, asıllığa düşmemek için neye dikkat etmeliyik? İki cümleyle deseydiniz. Manipülasiyaya düşmemek için okumak lazımdı. Bəli. Dünya görüşü olmak lazımdı. Kinoya bakmak lazımdı. Analiz etmeyi öğrenmek lazımdı. Özünü ve etrafı analiz etmeyi öğrenmek bu çok vacibdir. İstər psixoloq oldun və yaxud da psixoloq olmadın, həyatında psixologiyanı bilmək şərtdir. Çünki biz necə ki sağlamlığımızı qoruyuruq, elə də ruhumuzun sağlamlığını qorumaq lazımdır. Bəli. Məhz buna görə də kinolar bizə çox kömək olacaq obrazları görmək üçün. Yəni bilirsiniz ki, bunu teatr, kino, psixoloji filmlər bizə çox kömək edəcək ki, məsələn siz Bunker filminə baxsanız, orada bir qısqanan qız necə öz sevgilisini, nişanlısını izləyir, bütün günü izləyir və nəticədə özü bunkerə, zirzəmiyə düşür. Əslində o zirzəmə rejissorun analiz etdiyi, yəni sən kimisə izlədiyin zaman özünü zindana salırsan. Məncə zindandan çıxmaq zamanıdır. Yəni hər kəs zindandan çıxmalıdır. Həyata baxdığımız zaman zindandan yox, ümumi şəkildə həyata baxdığımız zaman, sonra bizim həyatdan pəncərədən yox, pəncərəni açıb baxmaq lazımdır ki, o həyatın o qoxusunu, o təbiiliyini hiss edir. Cavid Bey, son olaraq sizin dirək sözlərinizi eşidək. Teşekkür ederim Tantuni'ye göre. Size teşekkür ederim. Güzel, pozitif enerjiye göre. Son olarak herkese arzum odur ki manipülasyadan söhbət düşmüşken manipülasyalara uymayın, imkan vermeyin ki üzerinizde dominantlık etsinler. Edenler de zaten bəli, edenler de zaten en avam insanlardır. Karşınızda olan her bir şəxsin pozitifliğini alın, negatifliğine fikir vermeyin. Özünüz pozitivliyi ötürün ki, sizə pozitivliyi versin. Uzaq başı görsəz ki, negatif gəl bir tanesi çərçivəndə çəkin. Çin səhətlərini qoyun, qutardı, getdi, gəlməsin heç bir şey. Nərminə təşəkkürümüzü bildiririk. Nərmin, çox sağ olun, minnətdarıq sizə. Dəvətimizi qəbul elədiniz, gəldiniz. Nərmin artıq mən üçün çox doğma, çox əziz bir insandır. Təbii ki, gözəl ifası ilə, sənəti ilə, yaşının az olmasına baxmayaraq, bu xırda bədəndə, bu cılız bədəndə, amma çox böyük bir ürək var. Əsas o da, Nərmin, təşəkkür edirəm, minnətdaram. Mən də qonaqlarımıza təşəkkürlərimizi bildirəm və Nərmin xanıma təşəkkürlərimi bildirəm və ifamızı, verilişimizi Nərmin xanımın ifası ilə yekunlaşdıracaq. Təşəkkürlər Nərmin, söz səndə.
dream in my heart without a love of my own. Blue moon, you knew just what I was there for. You heard me say in a prayer for someone I really could care for. And then there suddenly appeared before me the only one my arms will ever hold. I heard somebody whisper, please adore me. And when I looked to the moon, it turned to gold. Blue moon, you saw me standing alone without a dream in my heart, without a lover my own. And then there suddenly appeared before me the only one my arms will ever hold. I heard somebody whisper, please adore me. And when I look to the moon, it turned to gold. Blue moon, you knew just what I was there for. You knew just what I was there for. Someone I really sen tezden oyan, sen tezden oyan.